gününüz sağlam, ömrünüz uzun. Canınız sağlam olsun, ömrünüz uzun Bəli, olsun. Bu günler qəribə oldu. Niyə? Çünki bir aydan çox bir zamanda onun yarısında qarşınıza çıxırıq, evlərinizə qonaq gəlirik. Amma bugündən etibarən hər gün 09:55-də rəngarəng səhər deyib evlərinizə qonaq gələcək. Bəli, gününüz rəngarəng olsun deyə başlayırıq hər səhər biz və güman edirik ki, azca da olsa həyatınıza bir rəng qata bilərik. Bəli, bugün biz gecikməmişik. Biz öz, sən də yuxudan duranda bir həyəcan keçirirdin. Elə bilirdim gecikəcəm. Sonradan yadmaşdı. Yox, bugün biraz verilişi o tərəfə çəkib, amma uzatmışıq. Artıq bundan sonra 12:30-a qədər rəngarəng səhər izləyəcəksiniz. Çünki vaxt nə bizə yetirdi, nə qonaqlarımıza yetirdi, əminik ki, sizə də yetmirdi. Bəli, bu şəraitdə bizə yaratdığına görə rəhbərliyimizə təşəkkürümüzü bildiririk. İlk qonağımızı istəyirəm, dəvət edəm. Anında. Biz hər zaman söyləyirik ki, Instagramda bizə hansı qonağın bizdə qonaq olmağını istəyirsinizsə bizə yazın. İrandan belə yazdılar bizə ki, məhz o aşığımızı dəvət edin. Biz də dedik ki, nə dedik? Dedi, niyə? Başımızın, gözümüzün üstünə olsun deyirik və dəvət aşıq edək. Aşıq Zülfiyə gəlir, sevdiyimiz sənətkar gəlir, öz ifası ilə buyursun. Xoş gəlib, səfa gətirir.
Olsun bizi izleyen bütün televizyon tamaşaçılarının, bütün Türk dünyasının sabahları xeyir olsun. Hoş İlk geldiniz. İfanız, baxın, bəzi tamaşaçılar var ki, baxarlar, ürəklərinə xoş olar, gedərlər, analarını qucaqlayarlar, analarının əllərindən öpərlər. Amma mən əminəm, adım qədər əminəm, çünki Zülfiyə xanımı çox yaxşı tanıyıram. Zülfiyə xanım bu mahnını ifa etdiyi zaman deyir, kaş ki ömrümdən bəlkə bundan sonraki qalan ili verərdim, amma anamı qucaqlaya bilərdim. Əlbəttə. Hər kəs elədi. Bu mahnının sözü də, musiqisi də mənim. Bəli. Özümə aiddir, öz anamın timsalında bütün analara həsr eləmişim. Amin. Allah yerdə valideyni sağ olan, bəli, bütün anaları, ataları canını sağlam eləsin. Dünyadan köçən valideynlərin isə yeri behişt olsun. Amin. Ananın yaşı yoxdur, Zülfiyə xanım. Təbii ki, əlbəttə. Siz də anasız, siz də nənəsiz, özünüzə yaxşı baxın. Baxın ki, hər zaman övladınız gəlsin, bax, sizi qucaqlaya bilsin, əlinizdən öpə bilsin. Biz sizi çox istəyirik, buyurun əyləşin, sizi çox ayaq üstə saxlamayaq. Bəli, qonaqlarımız demək, çoxdur. Dünən getmişəm anamın yanına, atamın yanına, yəni deyirəm ki, mən səni çox istəyirəm ata, mən səni çox istəyirəm ana. Atam deyir ki, keçən dəfə efirmə baxdım o taranə, Musanın yoldaşı, o efirə, taranə qumral efirdə olanda dedim ki, hər şeyim, varım, dövlətim, anama qurban, bəs mən? Bəs bilmirdim, baxacaq. Elə deyil, mən ümumiyyətlə valideyn deyəndə ana, ata, ata deyəndə ananı nəzərdə tuturam, ana deyəndə atanı nəzərdə tuturam. Doğrudan hər şeyimiz valideynlərimizə qurban olsun söylüyürük. Mən eyni bayaq Zülfiyə xanımın haqqında danışdığımı, eyni Aysel haqqında da deyərəm ki, Aysel də indən belə həyatını qurban verərdi ki, atasını bir dənə qucaqlayıb bağrına baxsın. Valideynlərimiz sağkən onların qədrini bilmək lazımdır. Və bir-bir qonaqlarımızı gözlətmədən dəvət edək. Gəlirsizmi? Bu veriliş başlayan gündən mən danışıram o sənətkarımızla. Respublikamızın əməkdar artisti, sevilən xanım sənətkar, Sevinç xanım. Sariyevanı dəvət edirik. Buyursun, xoş gördük. Hoş gəlmişsiniz, Sevinç xanım, hoş gəlmişsiniz. Gəl, onlar qucaqlayım sizi. O da ötü canım mənim, sən mənim. Gördünüz, Zülfiyə xanım sizi qucaqlamadı. Zülfiyə xanım da gözəl bilir mən sevgimi büsbütünlüklə göstərən insana. Mən bilirəm ki, biz Zülfiyə xanımla neçə dəfə zaurun veriliş olmuşuq. Bir yekdə ikimizi də çox istəyir. Mən çox istəyirəm. Ara vurmaq istəyirəm, alınma. Sevinç xanım xarici görmüşsən, mənim anama bənziyir. Mən bir, daha doğrusu anam bənziyir. Həmişə deyirəm, mənim balamdır. Var olasın, əlbəttə. Ona görə mən də onu bir övladı kimi dedim, qoy qucaqlayım da çoxdan da görmürəm. Necəsiz? Çox sağ olun, çox var olun. Birinci sezonda birinci dəfədir siz. Çünki tapmaq olmur sizi. Hə, bütün xalqımızın sabahı xeyir olsun deyirəm. Günümüz aydın olsun, çox gözəl günlər yaşayırıq, zəfər ilimizi yaşayırıq, qələbəmizi yaşayırıq. Nə gözəl ola bilər ki, biz Qarabağlı günlərimizi yaşayırıq, Xankəndili günlərimizi yaşayırıq. Maşallah, gözümüz aydın maşallah olsun, çox sağ olsun, bizim Ali Baş Komandarımız var olsun, ordumuz var olsun. Və təşəkkür edirəm Allah şəhidlərimizə, rəhmət qazilərimizə can sağlığı deyirəm və gözəl ansamblımızı salamlayıram. Totunu burada görürüm, nə yaxşı, nə gözəl, sevindim, nə gözəl. Totu buradadırsa demək canlı ifalarla bol olar. Mənim Miri balam da buradadır, nağara çalan Miri balam, o mənim. Bəli, iftihar buradadır, bütün bizim orada əyləşən hər bir musiqiçi var. Çox hamısı bir-birindən dəyərli, peşəkar musiqiçilər, maşallah olsun, məclislərə düşürük. Amma sizə söz deyim, ən çox bu komandada bir Totu heç, Totuya hər gün zəng edirəm. Totu qardaşdır, deyir mən oradayım. Bax, o iftihar var ha. Hə. O mən, onun nazı ilə oynayıram. Durdan. Allahım, zəng edirəm. İftihar heli oğlan yox, deyirəm. Yox, zəng edirəm. Totu sağ ol, deyirsə. Düz dedim Totu. İftiharın nazı ilə oynayıram ki, gəl bura. Çünki işinin peşəkarıdır. Hə, maşallah. Çoxunu gətirmək olar bura, amma peşəkarı gətirmək olmaz da. Fahı da burada əl eləyir mənim. Səs rejissorumuz. Eşq olsun Fahıya da. Eşq olsun. Sevinç xanım, sizə... Mənim bütün məclislərimin həmişə aparatura... Siz belə səhvə yol verməzdiniz, nə acaba? Yox, yox, məclislərimin... Səs rejissorum həmişə fax olub. Gəlin bura. Gəlin bura. Dəvət edəcəyik. Əvvəl bizim şairə xanımımız var orada. Daha sonra digər müğənnimiz də mahnısıyla dəvət edəcəyik. Bugün qonaqdan boluq və zaur. Bugün bu studiyada kadr arxasındakıları demirəm. Yəni studiyada gördüklərimiz arasında tək kişi sən qalacaqsan. Xanımlar çoxluğu ilə bu verilişimiz davam edəcək. Bu ədalətsizliyə mən yox deyirəm. Siz də yox deyirəm.
fəlsəfə doktorudur. O ləhcə ilə dediyi şeirlərlə daha çox sevir. Sənin gözü yeyim. Sənin gözü yeyim. İndi nə deyəcək bilmirəm, amma Aynur Qafarlını dəvət edirik. Sabahınız xeyirli olsun. Bu səhərinizi biz rəngarəng edəcəyik, kanalı çevirməyin. Və ilk öncə tamaşaçıları salamlayayım və deyim ki, tək Allahın adıyla, tək Allahın adıyla sizlərə salam olsun. Bu işıqlı mehriban üzlərə salam olsun. Böyüklü həm uşaqlı, xanəndəli, aşıqlı, günəş kimi işıqlı gözlərə salam olsun. Salamlayaq hər kəsi, səsimiz haqqın səsi. Aynuram əqidəsi düzlərə salam olsun. Hər birinizin sabahı xeyirli olsun. Ay, çox sağ olun. İşıqlı günəşi bizə dediniz, yoxsa özünüzə dediniz? Hamımız, bütün gözəllik bir olsun. Nəsə orada bir eqaisti istəyərdim, nəsə buyurun Aynur xanım. Hələ bizi izləyənlər də, yəni ki, bu tərif onlara da... Çox sağ olun. Sizi dedilər, gördüm. Sizi deyinlər. Buyurun, əyləşin Aynur xanım, xoş oldu. Digər qonağımız da mahnısı ilə dəvət edəcəyi, o da səsi ilə səs salanlardandır. Bəli. Bunu təqdim eləyəm, artıq mən burada bir ədaləsizliyi istəyirəm, hamısı xanım, mən tək, indi gəl bacarda. Bu gün mövzunu da kişilərdən qoysaq, vay sənin halına. Öz ifası ilə Nişanə Baxşavanı dəvət edirəm.
Sən də o qədər maraqlanır bu geyimlərin qiymətindən. Artıq məni də onun xəstəsi eləyib. Mən belə gələndə deyirəm, görəsən bunun qiyməti neçə olar? Bəli, soruşacaq, siz də biləcəksiniz. Bugünün... Xoş gəlmiş. Hə, salamlamayın. Sabahınız xeyir olsun, hər kəsin sabahı uğurlu olsun. Var olasınız, təşəkkür edirəm dəvətiniz üçün. Sevinç xanım, Zülfiyə xanım çox, dedi ki, çox gözəl xüsəsi var bu xanımın. Zar, çox şadam ki, dəyərli sənətkarlara məni də dəvət etmişsiniz. Gözəl xanımlar, Sevinç xanım da, Zülfiyə xanım da o qədər dəyərlidirlər ki, onların gözəl, ürəkləri gözəldir. Canım mənim, sən özün gözəlsən, sən özünün çox gözəl səsin, çox gözəl avazın və həm də özün də böyük kiçik yeri bilən, həmişə hamının hörmətini qazanan bir xanımsan. Allah sən o iki dənə körpə balanı qorusun. Allah qorusun. Bir balanız var. Allah saxlasın. Neçə yaşları var? Ay, yox, Nişanənin Allaha şükür, heç nə. Maşallah, maşallah. Qəşək balaları, bir eşi. Dünənki də uşaqdır. Neçə yaşları var övladda? Üzr istəyirəm böyüklərimizdən. Birinin 10 yaşıdır, birinin 11 yaş. Maşallah. Tontuş keşik balalar var, iki tane oğlu var. Başa düşürəm abi. Biz de, misal üçün, hələ də bizim evdə atan-ananın yanında uşağı qucağına almayan bir ailədə yaşayıram mən. Sadəcə bilmək istəyirəm, niyə deyəndə ki, bu mənim övladımdır, bu mənim yoldaşımdır, vaxtı bu mənim xanımımdır, bu mənim həyat yoldaşımdır deyəndə üzr istəyirik. Bu mənim, siz de deyirsiniz, bak görürsən, yaxşıdır. Nədir orada məqsəd? Orada nədir məqsəd? O, sadəcə olaraq deyirəm ki, biz bəzən görsən deyirəm ki, Avropadan getdiyi adət götür. Gör, Avropada bizdən bu adəti götürsün də. Biz niyə Avropanın, təbii ki, yaxşı adətlərini götürürük də, indi belə götürəndə uşaqlarımızı onlara aşırıyırıq. Amma söhbət ondan gördük ki, bizim özümüzün mentalitetimiz var, əzizim mənim. Yəni, üzr istəyirəm ki, mənim uşağım var. Yəni, o niyə də yəni? Özümüz olsaq daha gözəl olar. Mən elə başa düşürəm, Sevinç xanım, çox üzr istəyirəm. Kimdənsə nəsə götürməyə ehtiyacımız yoxdur bizim. Hamımız, bizim Azərbaycan xalqı, şükür Allah'a. Oğlanlarımız da qeyrətlidir, xanımlarımız da qeyrətlidir. Bəli, başına dönümsən. Bugün mənim tərəfim o. Bugün mənim tərəfim ancaq siz burasınız. Yox, bax, mənim çox üzr istəyirəm, bax, Sevinç xanım. Yox, bax, mən bir dənə tam sualımı deyim. Misal deyirəm, bu mənim xanımımdır. Mən onun həyat yoldaşıyım və burada da iki dənə uşağımız var. Mən kiməsə deyəndə ki, misal, telefona yazırlar ev və yaxud da uşaqların anası. Nə bilim, ya da üzr istəyirəm, bu uşaqlarımdır. Bu uşaqların olmasını da dediyi zaman niyə üzr istəyir adam? Özündən böyüyə hörmət qoyur da. O bizim Azərbaycan xalqının bir mentalitetidir. Onun bir adət, abrıdır, həyasıdır. Mən indinin özündə də istər Zülfiyyə xanım olsun, istər mən olum. Məsələn, mən özünüz görmüşsünüz, İnstagramda çox-çox üzr istəyirəm, yenə böyüklərdə. Övladımı paylaşanda mən yenə üzr istəyirəm. 10 dəfə üzr istəyirəm, bu övladı olmayaq. Etik qaydalar var. Etik qaydalar. Baxın, mən bu sual verməmişdim. Zaun nəsə maraqlandırır. Öncə bu sözü dedim, ha, yəni biz atamızın yanınızda... Sənə əlcə lazımdırsa başı. O atasına itiraz edir yəqin bugün. Yox, əstəfullah, mən heç vaxt böyülərmə... Onun atası elə gözəl insandır, bundan salamlayıram. Anasını da, atasını da. Zaurun o qədər gözəl ailəsi var ki, əziz tamaşaçılar. Burada cəmaatın palın paltarın qiymətə qoyduğuna baxma. Amma... Amma elə gözəl anası, elə gözəl atası bir xeyirxəq bir insan. Var olasın. O boyda kəndə yol çəkdirmək hər adamın işidir. Yaxşı, onlardan danışmayaq. Sevinç xanım, yox. Sevinç xanım hamı haqqında hər şey. Zülfiyyə xanım haqqında nə danışarsınız? Zülfiyyə xanım gözəl bir ailəsi var. Çox gözəl bir həyat yoldaşı var. Çox sakit bir həyat yoldaşı var. Sakit deyil, onun elə sakit gəzdiyinə baxma. Fırtınadır, fırtınadır. O mənim ikinizin də yoldaşlarımızın xarakteri eynidir. Bax, sakitcə dinməz ki, amma xaşıl daşanda bilirsiniz necə daşır. Xaşırın daşmağı çox. Biz də çalışırıq ki, o xaşırı daşdırmıyor. Ən əsas odur ki, bizim Zülfiyyə xanımdadır. Demək olar ki, o vaxtı mən Zülfiyyə xanımın evində, demək, bir 17-18, bir 20 il bundan əvvəl olmuşam. Hələ onda Babək balaca uşaq idi. Biz Samaya İsmailovanı buradan salamlayıram, getmişdik Zülfiyyə xanımın evinə. Ay Allah, bu sakit müəllim, o qədər gözəl biri, mədəni, ay Allah. Zülfiyyə xanım nə qədər çılğındır, baxanda deyirdin ki, o bir o qədər sakit adamdır. Sonra bunu bir dəvə. Siz Sevinç xanım haqqında nə bilirsiniz? Mən yazığın, ay, mən ha vaxt çılğınam, ay, başına dönümsən. O sakitliyi məndən öyrəndim. Mən sakit durun öz aranızda danışam. Yəni, burada fərqli. Yox, Zülfiyyə xanımın özü
da sakit ama sakit müəllimin də məsələn biraz Zülfiyyə xanımdan. Yox, Sevinç xan, Aynur xan haqqında nə bilirsiniz? Aynur xan da gözəl bir xanımdır. Biz məclislərdə görürük. Onlar da fəşildaşmır. Yox, yox, yox. Yox, bunun Allah rəhmət eləsin. Həyat yoldaşı rəhmətə gedir. Görsünüz, sizə ehtiyac olmadı. Mən burada verilişi mən apardım. Yox, mənim çox maraqlıdır. Ay Zülfiyyə xan, başa düşmürəm. Siz söz ustadısınız həm də. Cavabını verin də onun haqqında nə bilirsiniz? Nədir? Nədir çılğınsınız? Yaxşı bir yerdə. Biz Sevinç xanımla biz artıq 15 20 ildən çox olarız ölkədə. Həqiqətən. Samar xan bizi xəyala çağırır. Gəliş gedişimiz də var idi bir-birimizin. Sonradan küsdünüz. Yox, yox, öyləməsin. Bəsdi də. Bəsdi də. Sən ağlın gəlsin ki, mən indiyə kimi bu sənət camiyasında keçmişdim. Mənlə də o. Amma mən sizə deyim də siz də məlumat verin. İstəyirsiniz kömək eləyim. Gəlin bura. Mikrofonunu tut. Yalan deyib boş. Bak gözlə, gözlə, sakit. Onu bilirəm, onu bilirəm. De gəlsin. Demərəm axı ona. Ona görə demərəm ki, gözəz ada gələri. Mən deyim də. Zülfiyyə xanım mənə dedi ki, denən ki, xanəndələr arasında ən imkanlı, ən zəngin xanəndə Sevinç Sarıyevadır. Bəli. İnanmayın cəmat, heç nəyəm yoxdur. Biznesdər, nə danışırsan, biznesdər. Avtomobillər, avtobuslar. Sonra nə var idi? Yox, yox, heç nə yox. Firma. Yox. Firmanı bağlandı. Sevinç xanım onda bilə-bilə bugün sadə gəlib ki, birdən məndən soruşarlar vardır. Kimdir? Geyimin 3000 qiyməti var. Nə danışırsan sən? Geyimin 3000 qiyməti. Heç... Yox, yox. Həqiqi zarafasız. Allah hamının qazancına bərəkət versin. Sənin... Mən sizin komandanı gəldim, burada pənahı da gördüm və mənim burada, mən əsas götürəndə nəyə götürürəm? Biz əsas o prodüstur ki, bizə zəh vurur, yazıq o prodüsturdan qalıb, Ayseli buradan öpürəm, bağlıma basıram. Nə yaxşı onu sən gətirmirsən yanına, düzdə əvvəlki prodüsturun da əlaydı, çox yaxşı idi, yəni oradakilər. Amma Ayselimizi burada gördük. Buradakilardan yoxdur. Hər bir komandanız o qədər gözəl komandadır ki, mən yenə deyirəm, həmişə götürəndə onlar çox əziyyət çəkir. İndi verilişin əsas yükü onların. Ta ki, biz qonaqlar bura gəlib çatana kimi, prodüsterlər təsəvvür edin, telefon qulaqlarında olur. Dünən məni qoymayıb, istirahatında. Diqqət, diqqət! Rəngarəng səhər istedad axtarışında. Parodiya etmək bacarığın varsa, bizə müraciət et. İstedadını göstər ki, səni hər kəs tanısın. Hələ üstəlik, hədiyə də qazana bilərsən. Elə indi bizimlə əlaqəyə keç. Telefon 055 414 0106. Oh,
bir dilber olsa bir afet can çok melek benzer olsa. Bu dünyada insan ömrü az olmuyor. Ne ayrılık ne de ölüm terse dönen yaz olmuyor. İnsanlık döy duymamazdı, gem hicrana uymamazdı, İgidlerde saymamazdık gözellerden az olmuyor. Ola dostun sədaqəti, azaplıya məhəbbəti. Ay zavr, istəmirəm o cənnəti, orada söhbət saz olmayan. Ay məndən sevilərdim bütün aşiqlər için. Deli divane kimi sev ki mən də dolanım başına pervane kimi dur gəl ey yar vəfadar əlini ver əlimə çək o barmaqlarını tellərimə şanə kimi basıram bağrıma mən hər gecə sənsizliyimi üşüdür qəlbimi hicran əsirəm nanə kimi. Gəl könül xanəmə bax, xanə elə xanədir ki, olmayıbdır hələ bir xanə belə, xanə kimi. Gəl yazaq tarixə biz sevgimizin dastanı, gələcək nəsil bunu sanmasın əfsanə kimi. Qoy aparsın görüb ay nurə həsəd el aləm, olmayıb çün hələ cananə. Ah!
şikayet güleyler. Ay fəhrini gördüyə bəs nə hicranına yandım. Ey ay Sevinç xanım, talih nə bilim ki axır məni belə eylər. Ay aman, ay aman, aman, ay aman, ah, ay ay aman. Gözlərim yollardadır, bahçar dağlardadır. Ay aman, ay dağlardadır. Bizə gəlay zonam bizə, biz gəlay zonam bizə. Gözlərim yollardadır, bahçar dağlardadır. Siz. Ve buna deyirler rengarenk. Kadınları budur, baxın görürsünüz. Görün, kadınlar xarikalar yarattı. Ben. Çok sağ olun, var olasınız. Tamaşaçılarımız eminim ki, zövqdən hal-hazırda özlerine yoxdurlar. Rengarenk səhər, bax, belə səhərdir. Buyurun, eləsin. Açıq etiraf edeyim ki, bax, siz təsəvvür edin. Mən bura gələndə 4 dənə 5 dənə fonoqram ilə gəlmişdim. Bəli. Mən burada bu gözəl ansamblı gördüm, maşallah. İlay. İnstrumental ansamblının her bir üzvünə təşəkkürümüzü bildiririk. Her birisi ayrı-ayrılıqda bir-birindən gözəl sənətkarlardır. Ona görə də mən lazım bildim ki, burada canlı oxumamaq mümkün deyil. Bəli. Çünkü orada totu var. Yaxşı elə biz oxuduz. Çok sağ olun. Çok sağ olun. Buyurun, eləşin. Hətta məni də qoşdular özləri. Əslində mənim tanalisim deyildi. Bəli, onu da bilirik. Ama maşallah əcdahasınız. Ve onu söyləyək ki... Sponsorum. Bəli. Buyurun. Rəngarəngli qatmağa cəhdəliyim. İstəyirəm, hədəfim bilirsiniz də, kimsə obyekt həmişə kişi olur. Buyur. Yəni burada da bir dənə kişi mən olduğuma görə. Bəli, Aynur xanımın. Hədəf mənim. Bu məkanda, yəni burada həmən. Siz də, Nişanə xanım, canlı efirimiz davam edir, bəli. Siz mən burada buranı dinləyin, buyurun Aynur xanım. İstəyirəm ki, gözəl bir gəzişmə eləsin də, musiqi ilə də, bir lirika, bir lirika yaşayaq da. Buyurun. Topçu görünüyün üstə məhkəm. Buyurun. Aynur xanım, tutaq ki, gəldi, səhər-səhər, Zaur sənin qapını döydü. Bax, onda nə deyərdin?
onu da dəyişdi biraz. Tema dəyişdi. Havanı, onu da deyim ki. Aha. Mən ya. 2 dəqiqəmiz var reklamlara. Aha. Buyurun. Bir sevgi qəlbimin qapısını döyür. Bir sevgi qəlbimin qapısını döyür. Boy, durub açımı, başıma xeyir. Yığıb ətəyimi yanına düşüb, qoşulub qaçımı, başıma xeyir. Görürəm əlində bir qav gətirib, başı olub eşqdən xarab gətirib. Deyir ki, bu tamsa, şərab gətirib, götürüb içimi, başıma xeyir. Səs edir ağlımın köhnə çaxçaxı, bir sükut bürüyüb bu baxa baxı. Seçimdə qalmışam, neyniyim axı, mən bunu seçimi, başıma xeyir. Allah çıxardıbdır rastıma onu, yəqin subaylığım çatıbdı sonu. Geyini bəynimə, gəlinlik donu, evinə köçümü başıma xeyir. Qoşulub qaçımı başıma xeyir. Və onlar bir sual verim. Qəlbim səni görəndə niyə belə döyünür? Baxışlarım dən kimi yollarında eynir. Onlar bir sual verim. Dilim yanar deməsən, gəl tutulma sözümdən. Niyə mənim hər gecə yoxum qaçır gözümdən? Onlar bir sual verim. Eşk bir meydi deyiblər, mən bu meydən içimi. Gəlib sizin hər səhər küçənizdən keçimi. Onlar bir sual verim. Baxışımdan qəlbinə sevgi səpsəm olarmı? Gecə ay ışığında sən öpsəm olarmı? Onlar bir sual verim. Onlar bir sual verim. Nəyinə bənd olmuşam? Bu sevginin nəyinə? Nədən hakim olmuşsan Aynur'un ürəyinə? Onlar bir sual verim. Bağlayan, yolumu kəsən, ən adi şeydən də inciyən, küsən, körsən, yuxlusan, sərxoşsan, nəsən, niyə görmürsən sevirəm səni? Gəl belə dayanma, sevirəm axı. Səni sevdiyimi deyirəm axı. Aynur xanım, mən ki gözə görünməyən deyiləm axı. Niyə görmürsən sevirəm səni? Hər soyuq baxışda bir ümid öldü. Ağladım gördüm ki göz yaşım göldü. Səni sevdiyimi bax, Züleyfa xanım, Züleyxa xanım, Sevinç xanım, Zülfiyyə xanım, Nişanə xanım, Aysel, hamı gördü. Sən niyə görmədin axı? Mən səni sevirəm axı. Sən elə sevirəm. Sən elə sevirəm hava qədər, su qədər. Öldürsə də özünü heç kim sevməz bu qədər. Sən elə sevirəm, candan əzizsən mənə. Sən bütün varlığınla safsan, təmizsən mənə. Sən elə sevirəm. Ağzımda dilim kimi, sərinləm ayağına gözəl bir kirim kimi. Sən biraz inkamanım, dil-dil ötən tarımsan. O yar söhbəti var ha, bax, bax, həmin o yarımsan. Mənə hərarət verən alovumsan, közümsən. Sən ki mənim varlığım, sən ki mənim özümsən. Bir dənəmsən sən mənim, yalnız dilimdə sənsən. İnan ki, qıskanıram özümə də səni mən. Əyil desən, əyilib qarşında diz çökərəm. Başqasına baxma ha, gözlərini tökərəm. Səni elə sevirəm, hava qədər, su qədər, o qədər çox sevirəm. Heç kim sevməz, bu qədər. Thank you.
Möhteşem. Çok sağ ol. Mən bir bilmirəm, özümə görə bir sənətim var da. Yəni yox, ona demək. Estağfurullah. Mən həqiqətən də zövq alırıq. Sən böyük sənətkarsan. Dəyərin, dəyərin həddindən artıq çoxdur. Getməyə buradan, getmə buradan. Demək, biz burada bir neçə dəfə Toti ifa edib və bütün burada əyləşən qonaqlarımız sənətdən anlayışı olan, bax qonaq belə deməlidir. Sənətkar belə deməlidir ki, doğrudan sən başqasan, sən böyük sənətkarsan. Və mən də burada aparıcıyam, amma mənim musiqi savadım var. Mən Bülbül adına orta ixtisas musiqi məktəbini bitirmişəm. Solfeci bilirəm, musiqi bilirəm nədir. Mən bəlkə də böyüklərdən üzr istəyirik. Bax, yenə də başlayalım. Bəlkə də kimlərinsə xoşuna gəlməyə bilər. Mən deyirəm bu sözü Zahir Nəbov olaraq altındanı imza atıram. Bu mənim fikrimdir. Toto klarnetdə bir nömrədir. Bəli, bəli. Bəli, bu sözümdə də qalıram. Kim nə söz atır, nə söz deyir. Aysel, kim bizə söz, bu sözün qarşılığında başqa söz ünvanlayır, özü bilər. Yeri gəlmişkən, bu yaxında Totu deyirik, Totunun yadına salmışıq ki, adı Tofiqdir. Adı Tofiqdir. Bəli, bizim sayəmizdə yadına düşüb adı Tofiqdir. Ha, adamın valideyni ona adı qoyub, Sevdə xanımı da efir vasitəsilə öpürəm. Vay, iftiharı salamlayırıq. İftihardır, Miri, Zakir, Əkbər. Bu ifadə edin mahnında, bu atamın mahnısıdır, xoşu gəlir bu mahnından həmişə, həmişə bu mahnı istəyir. Atama salam deyirəm, o demişdi ki, o mahnıyın məndən olsun. Tamamsa saldım, küsmüşdü, ona görə demişdi. Ümumiyyətlə, atalar elədi deyim, biləsən, buyur əyləş, Tofiq, buyur əyləş. Təşəkkür edirik, Tofiq. Valideynlərinə buradan təşəkkür edirik ki, sənin kimi övlad, sənin kimi övlad böyüdüb, yetişdirib də, Allah var eləsin. Bəli, valideynləri yada saldıq, salamımızı göndərdik. Mən bunu səmimi qəfdən deyirəm. Bizim bir də sənətçilərimdən, ümumiyyətlə sənətkarlarımızda müəyyən bir çatışmamazlıq var. Heç bir vaxt orada yaxşı oxuyanı ömür boyu tərifləməyə, bilmirəm, onlar kasatçılıq mı, paxıllıq deyil, o paxıllıq deyil. O zəif, paxıllıq zəif adamların işidir, mən açıqdır. Nişanəni gözü götürmür, Totunu gözü, Tofiqi deyəcəm indən belə, Tofiqi gözü götürmür. Ay Toto, Tofiq, indən belə gəl sənə, yalnız Tofiq deyə. Tofiq. Əgər sən də razısansa. Qardaş, sən gözəl adım var, hə. Totu, Tofiq, Totu. Tofiq, Totu. Aa, özür dilerim, böyük sənətkarın adını qoyub, ona görə indən belə Tofiq Totu deyək sənə. Belə kasatçılıq çəkirlər ki, nə olar, sənətkar da oxuyur bir tərif elə, gənc deyə, həm bir yandan, lap gənc olmasın. Ümumiyyətlə, bu gəncləri də ki, müəyyən görürsən, oxuyanların gözləri götürür, bu. Sən keçmisən də, türküm, gedirsən də, üzü, əllini keçəndən sonra tren gedir. Əslinə qalanda. Qatar getdi. Gəncdir, gəlir, məclisə gəlir, nə olar, mikrofonu saxla, saxlayıram deyə şahiddirlər, kimə deyim, saxlayıram deyirəm, qadan qalım, gəl başına dönəm, onu bir pafosla, bir belə vəhbəhlə onu dəvət eləyirəm ki, içəri. Yox, layiqdir sədə. Layiqdir də, layiq olanı deyirəm, layiq olmayanı mən hara dəvət eləyirəm, layiqdir də, layiqdir. Zülfiyyə xanım yaxşı oxuduğu mahnıya, mən nətər rəy bildimiyim ki, məsələn, bax. O bir yəni, mən necə ona rəy bildimiyim ki, Zülfiyyə xanım axı gözəl oxuyur. Bəli. Axı, Zülfiyyə xanım oxuduğu saz havalarının hamısı. Xoşuma, yox, nə tər pisdir. Onda deyirəm ki, yox, yox, demək yox, niyə ki? Onda da deyir ki, səliqəli şəkildə deyir, get biləcək. Hə, məsələn, məşq elə bilir, get məşq elə. Tələbəmin özü, bax, mənim buradan tələbələrim var ki, maşallah olsun, bu satlarım arenadadırlar da. Oxuyurlar, mahnıları atırlar mənə, deyirəm ki, məsələn, burada, bax, bu yerdə bunu eləsən yaxşı olar, çıxartma hələ üzə. Bunu get, bax, bu hissəsini dəyişdir. Qulaq asırlar. Qulaq asır, əlbəttə, hamısı da qulaq asır. Yaxşı eləyir. Bu anda istəyirik bizim verilişimizin baş sponsoru haqqında məhz Aysel. Bəli, bizim verilişimizin baş sponsoru oftalmoloq cərrah Gülşən Dikməndir. Gülşən xanım Dünya və Avropa Çəpgözlüyü Assosiasiyasının üzvüdür. Bu nə deməkdir? Bu demək, hamısı tanıyır. Sevinç xanımın onun haqqında da bildikləri var. Bu deməkdir ki, bir həkim çox gözəl həkimdir. Həqiqətən də yanında dolmuşam. Çox, çox. O qədər Gülşən xanımın gedin ancaq çayına, qəhvəsinə qonaq olub. Elə gedəniz o çayla, qəhvəylə gözünüz görəcək. Allahım, Sevinç xanımın hər şey haqqında məlumatı. Gülşən Dikmə niyə görə Çəpgözlü deyəndə yada düşən addır deyir, isimdir. Çünki Dünya və Avropa Çəpgözlü Cəmiyyətinin üzvüdür. Bu o deməkdir ki, bu sahədə o tam səlis şəkildə və profesional şəkildə öz fəaliyyətini göstərə bilir. Amma həmçinin
eynədən azad olmaq, qara su, ağırlı linzalardan da danışırıqsa, Gülşən Dikmənlə getməyiniz kifayətdir ki, bütün bu problemlərdən azad olası 055-352-55-77 Gülşən xanımın əlaqə nömrəsidir. Və onu qeyd edək ki, bəli, Gülşən Dikmən Badam Klinikasında çalışır, Dikmən Göz Mərkəzi. Bəli, artıq buradadır. Bugün də o qədər... Xəstələri var, gözlərində problem olan insanlar müraciət edib. Deyir ki, Zahar, bugün vaxtım yoxdur, amma bu həftə inşallah dəvət edəcək Gülşən xanımı. Onu söyləyim ki, verilişimizin sponsoru Nur Mobilyadır. Keyfiyyətli, rahat mebellərin tək ünvanıdır Nur Mobilya. Bugün al, 2 ay sonra ödə. Mən danışdığım zaman Aysel deyir Nur Mobilyanı da tanışsa, üç kombili, əlbəttə tanıyor. Doğrudan çox rahatdır Nur Mobilyanın mebelləri və orada cihaz kampaniyası var 1990 manata. Sizə artıq lazım deyil. Almışıq oradan, elə buradan almışıq. Gör, ala. Da gördüm. 1990 manata həm yataq, həm qonaq otağını hədiyə kimi ala bilərsən də. 1990 manata elə hədiyədir də. Bu qədər endirim var. Təşəkkürümüzü bildiririk Nur Mobilyada. Deməli, hər şey haqqında məlumatınız var. İndi bu mövzuda da sizdən fikir alacaq. Bu yaxınlarda sosial mediada belə bir məlumat yazıldı. Bilmirəm, Zülfiyə xanım da bununla razıdır yoxsa yox. Dağlar oğlu mahnısı bilirsiniz ki, bugün ən çox danışılan, kim birinci uğradı, kim oxudu. Deyir çaşırma bir dənə video keçdi, onu oxuyan oğlan buradan Afət xanımı hədələyib. Afət oxuma ha. Mən də deyim ki, o oğlan o mahnını oxuruyub. İndi o deyirlər ki, Zülfiyə xanımla Babəkin oxuduğu Elçi Gedək mahnısı var. Ona çox bənzədilər. Bənzədi yox, indi siz musiqiçisiniz, sənətkarsınız. Gəlin, gəlin bir dənə baxın. Sonda bir mahnını səsləndirin dostlar. Ekrana da gəlin səsləndirin. Bir dənə baxın Zülfiyə xanım. Görək Sevinç xanım. Baxın ona. Həmən mahnının üstündə Dağlar oğlunu oxuya bilərsinizmi? Dağlar oğlu, dağlar da... Nəqarətdə oxşar olur. Ən çox nəqarətdə olur. Bir dənə açın səsi. Səni qüvvətli, qolları qüvvətli, İgitdi çox mərddi, dağlar oğlu, dağlar. Soruşana sevgilindi demişəm. Oyun icazə verin redaktorımız, nəqarətə gəlsin, ən çox bənzəyən yeri məsələt nəqarətidir. Əvvəli daha çox bənzəyir. Əvvəli daha çox bənzəyir. Yox, deyir Ayana, bir dənə mikrofonu götürür. Bax, mən istəyirəm oranı, Ayana, gəliyici gedək. Bir dənə orasını. Ayana, gəl gedək, elçi yana. Oxşar deyil, Zülfiyyə xanım. Siz yazmışdınız da bu mahnını, yoxsa yox? Əslində, bunun sözləri mənimdir. Musiqisi Maqsud Fəryadiyə aiddir. Sadəcə, mən bir balaca dəyişiklik eləmişəm. Gələk, həqiqəti danışasam. Bir şey deyim, əgər bir mahnı sevilirsə, böyük bir kütlə tərəfindən sevilirsə, onu o mahnını əzizləmək lazımdır, sığallamaq lazımdır. Nəinki, gəlin tənqid eləməyək. Biz tənqid eləmirik ki, biz deyirik, oxşuyur mu sizin mahnınızı, oxşamaq? Oxşuyur, oxşarlıq var. Belə götürəndə mahnılar hamısı bir günlə. Yox, çox oxşuyur. Biri var, biraz, bir var, çox oxşuyur. Yoxsa ki, bəs belə-belə, bu mahnıdan uğurlanıb deyə. Amma hər kim nə oxuyubsa Allah xeyir. Halallıq verirsiniz. Qoy oxusun, hər nə verəcək. Yaxşı, Zülfiyyə xanım, bu oxuyanlar var ha. Ki oxudu onu. Vəfa Şərifova. Afət Fərman qızı, Təranə Qumral, Elçin Hüseynov. Bir də oğlan. Yox, Elçin Gedək oxuma. Dağlar oğlu oxudular. Bunlardan ən çox sizin ürəyinizdə olan, bəyəndiyiniz hansı oldu? Mən o birinci oğlan oxumuşdu, yadı nə qədər? Ayaz. Ayaz. Ayazın ifası çox xoşuma gəlmişdi. Sonra Vəfada eşitdim, o birisilərdə eşitməmişəm. Ən çox hansı yaxşı oxuyub sizcə? Ayaz da gözəl oxuyub, Vəfada.
Vəfa da yalnız olub, ayaz. Vəfa da eşitmişsiniz. Nəysə, bu ona görə əslində tənqid deyil burada məqsəd. Sadəcə olaraq o mahnının qalma-qalı çox getdi deyə. Yəni, ayaz bölüşdürə bilmədik kimi verilsin mahnı. Yazılan mahnılarımızın hamısı bir-birini oxşuyur. O da bu qədər yox. Bu qədər də olmaz, amma da indi nağarmaq olar. Xalq kütlə sevir də onun. Biz də düşmüşük kütlənin arxasında. Əslində qalanda kütlə bizim arxamızca düşməlidir. Biz düşürük kütlənin arxasında. Amma indi Zülfiyə xanımın yerində başqa sənətkar olsaydı, başqa birisi olsaydı Zülfiyə xanımın yerində, bəlkə də durub deyərdi ki, ümumiyyətlə, bu mahnı mənimdir, düzdür. Mən də deyərdim, mağaz eləmə. Deyərdi və səs də salardı. Bundan sadəcə Zülfiyyə xanım çox təvəzzükər olduğu üçün heç bunu etmir. Adam yalnız sənəti ilə, hə, onu deyirəm, adam yalnız sənəti ilə, adam yalnız, hə. Ümumiyyətlə, Zülfiyyə xanım çox sakit. Yəni, sənətdə sakitdir. Sən bugün, maşallah, imkan vermədim mən danışam. Halaldır sənə. Deyək ki, yəni çıxırdım, ora palkalarım. Baxdım. Yox, sətdir, həqiqətən də indi insan bir-birimizi tərifləmirəm. Neçə illərdir tanıyırıq, neçə ilin sənətkardır. Başın salıb aşağı öz sənəti ilə, öz işi ilə məşğuldur da, maşallah olsun. Məsələn, xəbərin varmı mahnısını hamı oxudu da? Hamı oxudu. O sənin həsrətindən, sənin dərdindən çöllərə düşmüşəm, xəbərin varmı? Valla, mən xoşuma gəlir, əslində, qoy oxusunlar. Sadəcə, amma bir şey deyim ki, indi YouTube şirkəti artıq özəlləşdirdi da onu. Kim nə oxusa, yəni... İcazə, bəli, qadağalar qoya bilər. Aynur xanım. Həmən anda yanı vura bilərlər, mənim izimdə olmasa vurur. Hətta neçəsini vurdular bilə. Çünki artıq məsam deyiləm, bilmək. Yəni, belə sakit olmağına baxmayın, ha. Yox, yox, inanın ki, Zahar. Zülfiyə xanım vura bilir. Zahar, mən sələcəm. Üzərimə bir, Zülfiyə xanım, bir mahnı bəstələyəm, oxuyub, həm də efirdib, onu belə söz məlifi olaraq yenə deyilməsin. Nişaylı xanım, başınıza gəlsə, sizə sakit durarsınız. Çox üzr istəyirəm. Bab, bu yaxından təzə bir mahnı oxumuşum. Bugün burada ikinci dəfə olaraq oxuyacam o mahnını. Sözləri Aynur xanıma, musiqisi mənə aiddir. Sadəcə oynaq bir şeydə, belə qəşək. Əslində, belə toyxanalar üçün, belə toyxanalar üçün. Toy məclisləri üçün, bəli. Toy məclisləri üçün onu yazdıq. Bir şey deyim ki, Aynur xanım onu istədi TikTokda paylaşa. Orada Zülfiyyə adı var idi, həmən vurdular. Yaxşı oldu sizə, niyə verirdiniz sözlərini? Aynur xanım. O mahnının sözləri belədir də, aycan, aycan. Əslində, o sözün yaranması necə olmuşdu? Mən pedagog özə fəlsəfə doktorluğunu müdafiə eləmişdim. Son anda müdafiə elən günü, o zaldan çıxan günü, təsəvvür edin ki, 12 dənə alimin əlindən çıxırsan da o qədər suallar döşürlər, o qədər, yəni ki, o mərhələ çox çətin, ağır bir mərhələdir, amma şərəfli yoldur. Təsəvvür edin ki, oradan zaldan çıxandan sonra bir dənə dedim, aycan, aycan, təsəvvür edin ki, 8 illik əziyyətimin, yəni bəhrəsini gördüm və o şeyi də yolda gedə-gedə o bankitə gedirdim, orada yarandı. Neçə yaşında övladınız var? 25. 25 qızınız var, oğlunuz? Qızım var. Qızınız var, o da şeir yazır. Yox, əslində o dövlət qurumunda işləyir. Xarici dillər, Azərbaycan Dillər Universitetinin bakalavrını bitirib. Sonra İqtisad Universitetinin magistraturasını bitirib. Sevinç xan bu məlumatı bizə vermədi. Çox məlumatsız qaldıq bu məsələdə. Mən bir də hal-hazırda. Aynur xanım, bir sual vermək istəyirəm. Bir sual vermək istəyirəm həm sizə, həm Nişanə xanıma. Ümumiyyətlə, xanımlar həyatında neçə dəfə sevir? Sevir deyəndə... Əlbəttə, Allah əkbər, Allah böyük sözü deməkdir. Əslində, o ifadən belə deyək də, necə sevir. Yəni, o ifadə daha gözəl olardı. Necə sevir? Yaxşı, elə deyirlər qadınlar. Qadınlar qulaqları ilə sevirlər. Məncə sevgi... Eşidərək sevirlər. Bəylər görərək sevirlər. Necədir, sən Allah, razı deyilsən. Əslində, axı qadınlar o ifadə... Kimdir, sevirsən, nəsə qulağına deyir Zülfiyyə. Nə deyirsən, axı, imkanı... Valla deyirəm, o sevgini keçməmişəm. Allah, bilmirəm, o sevməmişəm. Yoldaşıma hörmətlə yanaşmışam, sevmişəm, hörmətlə yanaşmışam. Yəni, sevgi başqa bir hissdir. Yox, yoldaşınızı sevgi ailə qurmuşsunuz, yoxsa? Sevgi ailə qurmuşsunuz, amma hörmətə keçirmişsiniz. Deyir, sevgi bitdi, deyir, əvvəl sevmişəm kişinə. Sonra hörmətə keçirdi. Sonra sevgi evlada keçirdi. Sevgi evlada keçirdi, hörmətə keçir. Bəl sevgisi ayrı, övladın sevgisi ayrı. Yox, istər-istəməz. Kim deyirsə sevgi, sadəcə olaraq bugünə kimi hörmət var. Bir dənə üzr istəyirəm, bir-bir danışaq. Zülfiyyə xanım, bugün sakit bəyi sevirsiniz. Niyə sevmir? Mənim evladımın atasıdır, niyə sevmir? Yalnız hörmət var, sevgi var. Təbii ki. Nə?
Sevgi de var, hürmet de var, her ikisi bir. Sizde sevgi yoktu, hürmet var, başa düştüm. Yok, siz beni başa düşmediniz. Sevgi müəyyən yaş dövrünə kimidir. Yine bu, mən düzgün, o uşaq övlad dünyaya gəlir, övladlar dünyaya gəlir. Sevgi artıq keçir övladına. Hürmet kalır arada, ondan sonra bir o öyrəşmək kalır arada. Mən başa düşdüyünüz. Yok, sadece sevgi öz siz eşkli, adını sevgini karıştırırsınız sadece. O. Eşk bitə bilər, ama yok, sevgi mən, bitmir. Sevgiden doğulan övladlar da mərhəmətli olur, ədalətli olur. Yani insaflı olur, daha başka cür olur da. Yani bir sayınca mən bir iki gelip beni tatdı ki, bu eşk elə safdı ki, benzer süpün danına. Gördünüz abi. Aldınız abi. Nişanə xanım, mikrofonu götürün. Nişanə xanım o kadar dedi ki, böyük olan yerde hürmetle, izzetle de hiç danışa bilmez. Nişanə xanım, ümumiyyətlə insan, siz bir gənc kimi, biz həm yaşıdıq olarıq məncə, sizlə biraz balaca olarsın. İnsan neçə dəfə sevə bilər? Vallahi mənə elə gəlir ki, insan bir dəfə sevər, bir dəfə ailə qurar, bir dəfə də o həyatı davam edir. Ola bilər, həyatda heç kəs sığortalamayıb. Həyatda hər şey ola bilir, amma sevgi mənə elə gəlir bir dəfədir. Sonra ondan mən sonra... Mən heç razı deyiləm, hər yaşın Aynur xanım düzdür, Allah rəhmət eləsin. Sevgi olmasa da... Bir daha sevməyəcək diye bir şey yoxdur yo, ki. Sevgi ola bilir, amma bağlılıq olur. Öyrəşmə olur, ama o sevgi ki var, o sevgi bir dəfə olur. Yani Leyli Məcnun sevgisi bir dəfə olur. Bir dəfə olur. Bir de deyirlər ki, 40 yaşından sonra da sevgi var da gəldi. Ama düzdür, insanın bir seçimi varsa, o ne vaxt yaranır? Eğer səndə boşluq varsa, hayatında kimse yoktursa, ailəsi olan adama o şamil edilmiş ki, onlar bir şey deyim ki. Yani, bir insan bir insanla, məsəl üçün bir 9 il, 10 il bir yerdə də ayrılanda o insan illər boyu onun əzabını çəkir. Amma bir insan, belə deyək də, sonraki sevgi var. Vallahi bila 3-4 aydan sonra bir də görsən ki, eşitirsən ki, məsəl üçün, hə, kimisə həyatında var və yaxud da kimisə sevir, o sevgi sayılmır. Yani mənə elə gəlir. Mən keçici bir his kimi sayılır. Yox, o eşk, o sevgi deyil. Mən demək istəyirəm ki, insan eynidir. Yox, yox. Yox, elə belə götürəndə onda sevgi vətənə sevgi var, evlada sevgi var. Yox, biz əksizdən danışırıq. Mən bir siz nə demək istəyirəm, Zülfiyyə xanım. Sən birini sevirsən, bu dünya fanidir. Birdən o insan dünyasını dəyişir və yaxud da dəli olur, tərk eləyir səni. İndi sən bir də heç kimi sevməyəcəksən. Sevə bilmərəm. Sevə bilmərəm. Dedim ki, yəni o sevgi olmaz. Öyrəşmə olar, bağlılıq olar, hörmət olar, izzət olar. Mən məktəbdə sevgi yaşamışam, üzr istəyirəm. Deyirdim ki, dünya dağla bu sevgini unuda bilmərəm. Amma bu günləri başa düşürəm ki, o sevgi deyilmiş ki, bir həvəs imiş. Ama böyle dedi bir insanın hayatında birisi olur ve onunla bir ömür seçimi düzgün olursa onunla bir ömür sürür. Sonra o sevgi öğrenmeye geçir veyahut da ne ama bir insanın ki hayatında boşluk olur. Hiç kim yoksa yani o olabilir ki müəyyən yaşdan sonra düzgün bir insan tapana sonra sevebilir. Yani sevgi bakmır hansı yaşda gəlir. Zülfiyyə xanım, bu mövzumu haqda danışacağız. Zülfiyyə xanım, sizi dəvət edirik mərkəzə. Deyim ki, tamaşaçılarımıza, bizim rubrikalarımız elə qarşıdadır. Söhbətimiz çox maraqlı. Siz səhniyə alın. Mən belə baxıram ki, burada bir eşk havası çalınır. Mən elə başa düşürəm ki, elə eşk havası da... Davam eləsin, hə? Davam eləsin. Gəlin. Oynayacaqlar, burada saz yoxdur. Oynamaq var. Gəlin, gəlin.
İndi bir xəbər yazılıb. İndi o xəbəri redaktorumuz araşdırsın. O məlumatı biz nə vaxt verə bilərik? Zəhmət olmasa bizə söyləsinlər. Amma redaktor xahiş edirəm dəqiq məlumat olsun. Bəli, zəng eləyin həmin adama. Heç olmasa məlumatı. Yəni ən az məlumatı istəyirsiniz mən verim. Bəli, yazılıb parkda xanıma söz atan aşıq Namiq döyüldü. Belə bir başlıqda çox saytlar Qafqaz infoda və Bakuveysdə saytların əksəriyyətində bu xəbər var. Mən nə qədər dəqiq onun doğruluğunu zəng edib öyrənməyə çalışacağıq. Şiddətə qarşıyıq, nə olursa olsun, şiddət bir çıxış yolu deyil. Yox, əgər ümumiyyətlə kimsə bir səhv hərəkət edibsə, dövlətin müəyyən polisi var. Bəli, orqan var, get şikayətini elə. Döymək düzgün deyil. Bu sözsüz biz şiddətə yox deyirik sadə hər zaman. Yəni indi demirik də, hər zaman deyirik. Sadəcə olaraq bu nə qədər həqiqətə yəqin açar telefonunu. Bəli, açar, çünki Aşıq Namiq elə şeylərdən çəkinən insan deyildir. Zəyyət deyəcək ki, qardaş, elə bir şey hadisə olmayıb. İndi bu dəqiqə məşğuldur telefonu, ona görə əlaqə saxlaya bilmirik. Amma Aşıq Namiq, istəyirik efirimizə qoşulasınız. 055-414-0106 nömrəsinə zəng də eləyə bilərsiniz. İndi hər halda məlumat verəcəklər ki, biz sizin efirdən adınızı demişik. Amma yəni mən düşünmürəm ki, düzün deyim. Mən düşünmürəm belə bir hadisə var. Bəlkə biraz şişirdilib. Çünki bir küçədə bir xanıma söz atmaq doğru olan bir şey deyil. Yenə də biz bir tərəf qalaq, çünki bilmirik nə baş verir. Ona görə dedim ki, inanmıram hadisə. Deməli, mən ayaq üstəyəm səhər. Rəngərəng səhər davam edir. Nə üçün davam edir? Bizim game rubrikamız üçün. Bugün özümü hədəf nişanəni seçmişəm. Deməli, düzdür, bütün qonaqlarımızdan mütləq ki, bir şey soruşacağım, amma Nişanə xanımın geyimi, məncə, tamaşaçıların da çox diqqətini çəkdi. Buyurun. Deməli, əziz tamaşaçılar, rəngə-rəng səhərə gələrkən Nişanə Baxışova nə qədər pul xərcləyib? Sizin üçün belə deyək, nə qədər bəzənib, düzənib və valla, sözün açığını desəm, yəni saç, makyaj günayıma aiddir. Pul verməmişəm, yalandan durum. Durum nə deyim? Allah hamd olsun. Valla, mən yalanı sevmirəm. Hamı bilir ki, mən səmimi insanam. Geyimim... Etmədən desək, çox qəşəng olardı. Yəni, o xanımlar məni bugün geyindirib, kirayə edirsə. Bəli, bu artıq bir butikdir. Orada hər kəs, bəli. Yəni, bunu... Neçə bəs geyimin qiyməti? İnanın, bilmirəm. Yaxşı, bunlar... Bunlar özümün olum, valla, qoy deyim də, bundur. Hamı desəm ki, bu 2000, 3000-də bu yalançı çıxaram. Bunu, vallahi, billahi, 50 manatdır. Aha, aksesuar. Aksesuardır. 35 manatdır. Mikrofona da mı bilir? Bu da aksesuardır. Bu da ki, heç belə olmaz, heç 50 manat olmaz. Deməli, 50, 35, 50, ayaqqabı özünüzündür. Ayaqqabı özümündür, hə, yəni bu da özümündür. O nə qədərdir? Onlar da, nə bilim, bu yalan... Mikrofona danışın. Bu, onlar bir... 60-70 manat belə. 60 manat da ayaqqabısı. Paltarın təxmini bir qiyməti varsa, məncə bir olar 1500 olar, yoxsa daha çox olar. Mən bilmirəm, siz... Dönək bir gəzəl bir şəkildə. Ah, bəh, bəh, necə zərafət. Yəni, redaktorumuz məncə qiymi hesablamayaq, çünki deyir ki, heç bir önəniş etməmişəm bundan ötürü. Etməmişəm. Üzərindəki aksesuarların və ayaqqabısının ölçüsünü hesablayaq deyə. 190, yəni ki, bugün Nişanə xanım rəngərəng səhərə gələrkən 195 manat xərcləyərək gözəl görmə bilib yəni. Bir şey deyim mi, məmürəm? Allah sizdən razı olsun, gözəl suallar versiniz. Mən ilə gəlir ki, Sevinç xanım da dəstəkləyər. Biz xanəndələr, biz, yəni, belə deyək, muğam ifaçları, biz sənətimizlə seçilmişik. Sadə qeymlərimizlə seçilmişik. Sadə deyil qeymlərimizlə. Bahalı, yəni... Baxın, özür istəyirəm. Əgər... Aysel, işiniz orada bitibsə siz... Yox, hələ bitmir, bilir. Hələ bitmir, onda buna əlavə eləyim. Baxın, sənət gözəl bir şeydir. Amma sən sənətkarsan deyə, bu demək deyil istənilən bir geyimlə gəlməlisən sənəyə. Ev geyimində yox. Siz tamaşaçıların qarşısına gözəl geyimlərlə... Mən miqdar demirəm. Amma sən xalqın məclisinə, el məclislərinə gedib böyük məbləqlərdə pul alırsansa, demək, onu geyiminə də xərcləyib. Xərcləməlisən, baxımını görməlisən. Əsas odur ki, o geyim ola bilər, gözəl də ola bilər, özəl də ola bilər. Əsas odur ki, onu
geyinən özü özəl olsun. Bəli, və bir də bir söz deyim. Biz bura məşhurları dəvət edərkən, onlardan geyimlərinin üzərindəki əşyaların qiymətini soruşarkən, bunun bahalı olması onların gözəl görünməsi anlamına gəlmir, mənasına gəlmir. Biz sadəcə olaraq nə qədər sizin qarşınıza çıxmaq üçün nə qədər xərc çəkiblər bunu öyrənirik. Hə, 5 manatlıq, burada 10 manatlıq köynə ilə çıxan məşhurlarımız belə olublar. Çox da baxımlı görünürlər. Nə olar ki? Amma yəni qiymətin, geyimin qiyməti önəmli deyil, daşımaq önəmlidir onu. Aysel xanım, üzr istəyirəm, özlə mən fikir vermişəm. Heç kimin xətrinə dəyməsin. Allah hamının qazancına bərəkət versin. Özdə bilirlər ki, bu rubrika var. Bu verilişə gələndə ən bahalı saatların taxırlar. Ən bahalı geyimlərin geyinirlər. Özdə təsəvvür eləyə, nə bilim, belə day dəhşət. Yox, deyir, büjüteriyanın qiymətini qızıl qiymət deyirlər. Necə? Büjüteriyanın qiymətini qızıl qiymətinə deyirlər də. Yazıq 50 manata dedik. Bax, mən bir şey deyim də, Zahur bəy. İndi mən ola bilər ki, burada deyə bilərdim ki, məsəl üçün, bəli, bu qızıldır, bu bax. Biz də inanmışıq. Bu 1500-dür, bu... 5000-dir. Bir dənə çox üzr istəyirəm, mani olmayayım, siz davam eləyəcəksiniz. Amma bir məlumatı vermişiksə, bir operativ olaraq bu vaxtda məlumat verək. Aşıq Namik indi telefon xəttindədir. Sabahınız xeyr olsun. Sabahınız xeyr olsun. Namik bəy. Eşidirsiniz bizi Namik bəy. Yaxşıyam, sağ olun. Sabahınız xeyr olsun, sabahınız xeyr olsun. Sabahınız xeyir, sabahınız xeyir. Bir məlumat saytlarda yazıldı. Biz də istədik sizlə dəqiqləşdirək ki... Valla, bu haqqı hesab 3 gün öncə olub. Bugün, yox, səhər sübh namazından sonra qayıtı yatmışam. İnanırsınız, baxıram, telefon dağılır. Bu zəh vurur, bu zəh vurur. Nə olub, pəs belə-belə. Deyirəm, boşa düşmədim. Bu 3 gün bundan qabaq olub. İndi bunu təzənin yayırlar, bunu işıqlandırırlar. Burada kimin məqsədi var? Burada kim nəyə güdür? Kimlər burada nəyə güdürlər? Kimlərin bu işi qurublar, nə məqsəddir, mən başa düşə bilmirəm. Mən Dədəqoru parkın yanında oluram. Bəli. Hə, Dələqor parkın yanında oluram. Daha mı bilir ki, mən orada yaşayıram. Bəli, bəli. Nəsə bir də gördüm, səhər durub orada gəzirəm. İdman edirəm orada. Bəli. Səhər vaxtı olub. İdman, Namik bəy, eşidin bizi. Xahiş edirəm. Siz televizora baxmayın, bir dənə bizi eşidin. Bu səhər vaxtı olub. Hə, deyir, yürüş edər ki. Nəyə baxmayayım? Deyirəm, efirə baxmayın, ancaq bizdən telefonla dağılır. Yox, mən, yox, şeydir, nədir, səs yaxşı, mənə çoxunuz dəhk gəlir, deyəsə, aləm dəhk bir-birinə bilmir. Hə, siz idman edirdiniz, sonra nə baş verdi? Buyurun, səhər tezənə inazan oradan yığır, bu buradan yığır, başa üstü necə? Deyirəm ki, nəsə, aləm dəhk bir-birinə, mən başa düşə bilmirəm. Mən parka gəzirəm, idman elədim, sonra mənə zəhk gəldi, başlanma zəhk gəldi. Dedim, bir-iki qrupta yeriyim də, yeriş yeriyim, gəlim evə həmişə olduğu üçün. Bu Arafədə Alo. Bəli, eşidirik sizə, eşidirik, buyurun. Hə, sonra iki dənə qadın, bir yaşda 65-70 yaşında bir qadın qarşımdan keçdi. Alo. Eşidirik, Namik bəy, siz danışın, biz sizə eşidirik rahatlıqla. Hə, mənim telefonuna zəhk gəlir, ikinci xəttə ara kəsilir, ona görə baxdı. Siz davam eləyin, davam eləyin. Hə, sonra elə oldu ki, bu... Hansı ki, bu qadın deyir ki, Aşıq Namik Taşıqdamı normaldır da, tanımış sənətçinin bir parkın yanında gəzində hamı görür şeylidir. Mən də telefonla danışırdım, da reaksiya vermədim. Bu momentdə bir oğlan mənə yaxınlaşdı ki, bəs belə-belə, sən mənim anama nə deyirsən? Dedim, qardaş, mən telefonla danışıram, sənin ananla mənə nə işim var, oğlan nə işim var, gir işinə məşğul. Qayıtdı ki, bu sənin ağzını mən dağdaram, belə gördüm ki, küçə-küçə əxlaqsız sözlər deyir, mən biraz mədəni oldu da, biraz bu... Normal danış, sən bu ən azından ictimai yerdəsən, biraz normal danış, nə söhüşdə söhüşsən, yəni ayıbdır, sən bu söhüşləri daha söhüşsən, aləm qatmışsan bir-birinə, bir özünü yığışdır, görəm, sən anana kim nə söz deyib, o birisə kimsə, burada dedim, ən azından təhlükəsizdir, kameralarda orada durur, hər şey çəkir, hər şeydə var, başımın üstündə kamera çəkir, Bakı şəhərindəyik, burada nəyə lazımdırsa, hər şey çağıracaqlar ortalığa, getişirlə məşğul olursa, bu nəyəsə, mənə əl qol atanda, mənə telefon düşdü əlimdən, təbii ki, mənə əl qol atanda, mən də sakit duras adam deyiləm də, mən də bunun cavabını verməliyəm. Kimsə mənə əl qol atacaq, mən ona sakit duras deyiləm ki, da özdə... Buna nəsə, sonra orada bir neçə rəfərə araladılar bizi, yaşlı adamlar gedər aralar ki, Namik mənim, biz səni tanıyırıq, bu anormal adamdır, bu narkomandım, ona baş qoşmam. Dedim, tanıyırsınız siz bunu, dedi, hə, bu hətta dedi, burada dedi, bu qonşunun itinə də bəyək təpiklə vurub, bu normal adam deyil, hər gün burada gəlir, qonşu deyir, burada itinə gəzir, onun itinə də təpik vurdu, bu anormal adam deyil, siz buna baş qoşmayan, da baş üstü necədir, bu, siz niyə buna baş qoşursunuz, siz gəlin belə çıxın gedin, bu momentdə telefon mənim əlimdən
düşdü yerə mənim telefonum, iPhone telefonu düşdü əlimdən. Telefonu yerdən göstərəndə gördüm ki, telefon ekranı qırılıb. İndi qırılıb, qırılıb, nə isə də indi telefondur. Məni bu qadınlar dağıtdı ki, dedim, yox, bu mənim telefonda qırıb. Mən əsəbimlə partlayıram ki, siz də daraşdırırsınız. Bu kimdir ki, burada gəlib söhüb, söhüb, təqdir edir. Və durduğum yerdə mənə hansı ki, mən pıçılmasın, mən hacı adam, əlhəmdülillah, ibadət əhli, mən 65-70 yaşında mənim qadınla mənim nə işim var? 70 yaşında qadına mən söz deyəcəm. Başa düşsün necədir? Yəni cavan olsa da deyilməməlidir. Amma Namiq bəy, bir dənə qulaq asın. Bəs telefonunuzun ekranının qiyməti nə qədər idi? Nə qədər pul istədilər sizdən? Nə qədər ziyan dəyib sizə? Mənim telefonum qırılıb. Mən bir kulp fırlandım oradan. Yanımdakı qadınla bir kişi məni qoymadı şey eləmək. Fırlandım, gəldim Muradın yanınca. Mən əsas məqsəd sonra bunun arxasında gəldim ki, o qadınları burax, gəl bəri. Gəl gözləməyirsən, sən başın üçün deyirsən mənə. Küçənin ortasında sən mənə orada atlanıb düşəsən və yaxud da mənim telefonumu qırasan. Gəl bəri söhbətimizi elək görüm, sən kimsən, gəlsən mənə şillatsan. Bəs niyə şikayət eləməmsiniz, Namiq bəy, niyə şikayət eləməmsiniz? Telefonun əlində məni çəkməyə, həmən o qadın, onun yanındakı. Bəs niyə şikayət eləmədiniz, Namiq bəy? Qulaq as, şikayət, mənə telefona çəkməyə, mənə telefona çəkmək istəyəndə dedim, sən mənə niyə telefona çəksən, ay xanım, sənə kim diyar verib ki, sən mənə telefona çəkirsən, dedim, yığışdır telefonu, oğlan da əxlaqsız-əxlaqsız söhüklər söhür, mən inanırsız, bəlkə 2 il bundan qabaq olsaydı, bunun cavabını 10 qatını verərdim, amma indi mən əlhəmdullah, hacad istəmirəm söhük söhmək, həm də ictimai yerdə, soyuncu mənə, günüz axşama la ilahe illallah adam deyən adam, necə söhük söhüksün, mən buna söhük söhmədim, özümü səbirdən saxladım ki, mən səni söhmürəm, amma sənə cavabını verəcəm, buna dedim ki, gəbəri, dedim, gəlbəri, gədək bir binanın arxa tərəfində burada ictimai yerdə söhbətimiz eləyək, bu momentdə orada klinika var. Klinikadan həkimlər çıxdı körə, gəldi buna ki, nə axtarıb düşürsən, burada qadınlar var. Sən bax, bayaqdan baxırıq, sən araşdırırlar burada, sən söhüş söhürsən, hərəkətlər eləsən, utanmırsan, sən burada. Polisə də nəsə əl qol atmaq istəyəndə, uzun sözün qısası, orada polis şeylədi, bunu araşdırdı. Bu cibindən vəsiqə çıxartdı ki, mən özüm polis istəyəm, bir dəqiqə çağıracam, onu aparsınlar. Hətta polisin adından istifadə edirlərdi. Sonra məni dartdılar, onu dartdılar, bu mənim boğazından sepi götürdü, hətta mənim kepimi də uğurluyub, orada kamerada da, görüntülərdə var. Mən bu adından sepi... Bəs niyə şikayət eləməmsiniz? Namiq bəy, çox üzr istəyirəm. Sepi də uğurladı. Sonra gəldim evə, dedim ki, paltarımı dəyişim, mən polisə məlumat verərəm. Bu momentdə bu məndən qabaq çevik oldu. Həm də altı bazar dərs günüm olduğu üçün dedim, uşaqlara dərsini verim, sonra gedim. Polisə gedəndə bir iki saat vaxt gedəcəkdi. Polisə məzə əhvələr ki, Namiq müəllim, gəlin yaxınlaşın bölmə. Bölmə getmək istəyəndə getdim bölmə, bölmədə dedək ki, ekspertiyə gez, sən də ekspertiyə gez. Nəyəsə, uzun sözün qısası polis mənə dedi ki, Namiq, sən bundan baş qoşma, bunlar işsiz-gücsüz adamlardır, bunların işləri budur. Sən gəl bunun telefonunu zadı al, arvanın telefonu qırılır. Namiq bəy. Bir zədə almışsınız, yəni bir döyülmüşsünüz, belə deyək. Zədə aldınız mı? Mənə əl qol atıb, mən donu atmışam. Təbii ki, yəni ki, bir zədəniz var. Yox, yəni üzünüzdə. Döymək mən o qədər zəyək bala deyil. Yox, o mənada demirək. Döyülmək yox da. Yəni üzünüzdə, bədəninizdə. Siz mənə əl qol atıb, mən donu cavabını vermişəm. Təbii ki, yəni bu da, o mənə kimsə mənə Namiq bəy, başqa şey deyirik. Namiq bəy, bir dən dinləyin, Namiq bəy, bir dən xahiş edirəm, dinləyin məni. Ola bilər ki, siz söhbət elədiyiniz an, nə qədər güclü olursanız olun, bir anda sizə bir yumruq vura bilər, bir xəsarət ala bilərsiniz, gözünüz şişə bilər və yaxud da burnunuzdan qan gələ bilər. Misal üçün, bu dəqiqə efirə gələ bilərsiniz indi. Qardaş, mən belə şeylə gündəm yaratmaq istəmirəm, nədir, mən səhərdə mənim... Yox, səhərdə almışsınız, almamışsınız, mən onu bilmək istəyirəm. Mən evdə yıx görüntülü, yıx gör, mənim... Sən gelin görüntülü monitora qoşun, Aşıq Namiq, bir dəqiqə onda görüntülü yığacaq indi Aşıq Namiq, birazdan biləcəksiniz. Allah kömək olsun. Yəni, belə başladım, sepi uğurlanıb, telefonun ekranı qırılıb, indi görüntülü də əlaqə saxlayacaq, görək xarici görünüşündə də bir zədəsi varmı, yoxsa yoxmu deyə. Bir mərdum azar axtarmaqla deyil ki, sabah-sabah Namiq müəllimi də işə salıblar. Dostlar, indi mi yığırsınız, yoxsa biz hələ ki davam edək? Biz davam eləyək. Hər bir halda şiddətə qarşıyıq. Namiq bəy başa düşürük, danışdığı qədər ilə çıxılmaz vəziyyətdə qalıb, amma hər bir halda şiddətə qarşıyıq. Deməli, biz geyimlərdən danışırdıq. Aynur xanım, sizdən soruşum, üzərinizdəki don neçəyədir? Valla bunu xatırlamıram. Türkiyədən özüm almışdım, endirimdə. Neçəyə? İpək yolundan, yalan deyərəm bir. Təxmini. 100 manata qədər divarında. 100 manat. Ayaqqabınız? Bir şey əlavə edim ki, bunun əvvəl rəngi bej olub, açıq rəng olub. Rəkə salmışam, rəngini rəhlətmişəm, təzən bir də giymişəm. Necə? Yəni, əvvəl açıq olub rəngi, bejdə, açıq ton olub. Bejdən bu rəngi gətirmiş. Ton o qədər xoşuma gəldiyinə, paltar xoşuma gəldiyinə görə rəngləməyə vermişdim. Çox qəşən. Ayaqqabını... Sevinç xanım bir geyiminə 3000 verir, sonra geyinə bilmir çox efirlərə. Rənglətdirər, 3000-lik də batmazlar azıq.
Sağ olsunlar. Sen Allah yoktu mu? Ayakkabınız. Biz burada dilleri biz de işe düşmüşük. Ayakkabım memnun. Hatırlamıyorum. Təxminən 100 dolar almıştım. 100 dolar. Kiev'den. O vaxtı. Çoktan. Sepiniz? Sepim kızımındı. Yalan deyirəm. Bilmem 1500 civarındadır. 1500 manat. Saat bilərziyiniz. Bu... Əslində, xatıramıram, 480 ya da 500 ya almışam. Belə. 500 deyə ortalama bir qiymət götürək. Bu... Nişanə deyir ki, maşallah xatıramaya xatıramaya hamısının qiymətini deyir. Bilirsiniz necədir? Yox, bilirsiniz nəyə görə mənim qeymlərim, bəzək əşyalarımı biz qızımla eyni taxırıq da. Yəni, ona görə çox şeyləri o bilir. Bu mənim üçün çox dəyərlidir. Bunu, məncə qiymət də dəyərlidir. Qiymət də dəyərlidir, amma qardaşım 2010-cu ildə evlənəndə mənim üçün almışdı, rəhmətə gedib. Yəni, bunun dəyəri mənim üçün, o vaxtı 2500 almışdıq, indi daha mənim üçün qulağınızdakı incə onu özüm təzəlikcə almışam 1 il olar, 2500 civarında. 2500. Deməli, göstərin. Siz evdə qızıl qoymamısınız ki? Yox, sizə qurban elə deyim. Amma çox incə, çox zərif gəlir. Nə qədər olduğunu hesabınızı. Mən üstündə həmişə olur bu taxtın. 5-70 manat bir dənə əlimdə. Bu 300 əşdada səhv etmirəm. 300 əşdada. Nə qədər oldu? 6000. 370 manat da bu. Nə qədər demişdi? 5450 manat Aynur Qafarlı dəngərək sevərə gələrkən. Nişanə xanım, maşınınız var Nişanə xanım. Əlhəmdülillah, var. Deyir ikin ödənişindən maşın almaq olar, yox? Hə, Allah haqq. Sən belə də, düşəndə sən bir şey var ki. Əsələn, Zülfiyyə xanım işlər var. Belə deyək, mən daha yaxşı tanıyım. Gəlin əyləşin, gəlin əyləşin. Üzr istəyirəm, burada da mənim işim var. Mən bu sazın qiymətini bilmək istəyirəm. Aysel xanım, mən çox üzr istəyirəm, mən şəkil olduğum üçün. Aa, bir dənə, çox üzr istəyirəm, Aynur xanım, Aysel xanım. Bir dənə xahiş edirəm, Namik, Aşıq Namik hazırdır, görüntülü. Belə bağlayırıq, yoxsa necə? Monitorda bağlanacaq. Bəli, monitorda Aşıq Namikin üzünü görək. Namik, bəli. Hə, yoxdur. Salam, salam. Sabahınız xeyr olsun, bəli. Sabahınız xeyr. Keçmiş olsun, Namik bəy. Keçmiş olsun. Sağ olun, valla. Keçmiş olsun deyəndə bu şərh xata həmişə var. O Aşar Əsgərin bir şeiri var. Deyir, hər zaydan, mühəndəsdən, nadandan nə söz qaldı sənətkara deyməmiş. İndi o qədər o studiyada olan Zülfiyyə xanımı da salamlayıram, Sevinç xanımı nişanə, hər kəs salamlayıram, sizlər də salamlayıram. Amma siz necədir? Allah mən hər zaman, hər namazda deyirəm ki, Allah bizi qadın şərlə və kişi şərlə vurursun. Amma yenə də şər xata yenə səni gəlir tapır ki, tapır da. Yox, bax sizin qızılınızı oğruyublar da amma. Ala bildiniz geriyə qızılınızı. Qızılınızı, hə, qızıl olmasın, gümüş olsun. Ala bildinizmi geri, yoxsa? Yox, mən hətta polisdə deyirəm, şeyin anası deyir ki, polis mənə deyir ki, gəl sizi barışdırım, deyirəm, yaxşı da, indi gəlib getməyə vaxtım. Zamanım yoxdur. O çay bir qoyun yerə sonra içərsiniz rahatlıqla. Necə eşitmirik biz? Qardaş, bəyəxtən üçün mən o qədər danışıram ki, boğazım yoruldu, o sayıq yığır, sayıq yığır. Sonra mənə deyir ki, qadın deyir ki, mənim telefonumu qırmışsa. Deyirəm, yaxşı, sənin telefonu qırmışamsa, sən mənim də telefonum qırıb, oğlum mənə sevmə aparıb da, bu nə olacaq? Deyirəm, şeylə, gətir telefonuna baxın, polisə gedəndə adamın telefonu alırlar yəni. Telefonu gətirir, telefonu gətirəndə deyirəm, telefonu nədir? Deyir, 14 Pro Max-dır. Gətirəndə görürəm ki, 14 Pro Max-dir, telefon 11-dir. Deyirəm, bax, görürsəm, bir daha burada söhbət edirsiniz ki, siz bu işlə şəritsinizsiniz, adamı şərib, bu sahədə, bu formada yaşayırsınız da, sizin yaşayışınız budur ki, onu bunu şərləməklə şey eləsiniz. İndi nə yerdə qaldı? Vəziyyət, yəni nə yerdədir bu dəqiqə? Vəziyyət o yerdədir ki, o ekspertiyaya getdim, mən də ekspertiyaya getdim, polis göndərdim. Onu şeyləndə əlimdə elə-belə yungulvari bir əzlərdir, təbii ki, dalaşanda olur adam əlində bir əz. Amma mən dünən də toyda olmuşam, hətta dünən bir restoranların birində bir ad günü də var idi, orada da olmuşam. Mən, əlhəmdülillah, yəni başa düşdüm necədir. Mənim sadəcə olaraq o adam polisin adından istifadə edib, Dədə Qorur parkında da var, vəsiqəni çıxardıb göstərir. Polisin adından istifadə edib. Bu, böyük. Namik bəy, Allah şəfa versin, Allah kömək olsun. Arada bağlantıda problem olduğuna görə kəsildi hər halda. Biz istəmərik ki, ümumiyyətlə, şiddət olsun, dava olsun, nəyin ki, sənət nümayəndəsidir deyə. Yox, adi vətəndaşlarımız belə. Biz
xoşbəxtik bugün, xoşbəxt xalqıq. Gəlin dalaşmayaq, gəlin bir-birimizə Allah bizə dil verib, o dillə, sözlərlə bir-birimizi nəyisə izah eləyək. Elə başa düşdüm bu hadisə, yəni orada o gəzənlərin çoxsun başına gəlir. Belə başa düşdüm, qurma bir hadisədir. Allah şəhəri şeylərlə quru böhtəndən olamaz. Namik Bəcan o parka getməyin, gedin başqa parkda gəzin, o parka getməyin. Yox, yox, o park, mən də gəzirəm o parkda, çox gözəl də parkdır, normal da parkdır. Sadəcə olaraq, bəlkə bu öncədən planlaşdırılmış da ola bilər. Baxın, bu hadisə hər kəsin başına gələ biləcək bir şeydir. Yox, Namik bəy gözləyə bilər deyə deyirəm ki, getməyin. Ora bir də təzdən gedib yenə eyni adamı rastlaşıb, eyni problemi təzdən yaşamayasınız deyə. Yaxşı olar, yaxşı olar. Hansısa bir hadisə baş verdiyi zaman, əziz tamaşaçılar, sizə də deyək, biz də bunu edirik. Bir hadisə baş verdiyi zaman bunu sadəcə olaraq gedib, o müəyyən orqanlara şikayətini, müraciətini eləməlisən. Amma biz qarşı tərəfi bilmirik. Qarşı tərəf nə iddiadadır, nələr deyir, bunu da bilmirik. Biz burada yalnız və yalnız Aşıq Namikin dediyini söylüyürük. Əgər qarşı tərəf müraciət eləsə, zəng eləmək istəsə, zəng eləsin, qoşulsun. Yəni, o da Azərbaycan vətəndaşıdır, bizim özümüzünküdür. Danışa bilər yəni, istəsə. Aydınlaşdıra bilərik. Və bizim verilişimiz davam edir. Mənim iki dənə sualım qalıb. O sualımı da səsləndirim, daha sonra davam eləyəcək. Mən əsas Aynur xanım və Nişanə xanımdan soruşdum. Sizlə çox işim yoxdur, Zülfiyyə xanım və... Çünki çox sadə gəlmişsiniz, mən bilirəm ki... Sadə gəlib Zülfiyyə xanım. Bayaq Sevinç xanım deyir ki... Mən onun qiymətini bilirəm, ona görə danışdırmayayım mənə. Bayaq Sevinç xanım. Mənim qadan alın, mənim ona hər kəsim. Bizə ən dəyərləşən qiymətinə qədərdir. Mən həmişə ancaq, mən sehirli xalatımı cətirirəm. İstəyirəm gələcəyə gedirəm, istəyirəm keçmişə qayıdıram. Ay Zülfiyyə xanım, üzərinizdəki ən dəyərləşən qiymətinə qədər. Məncə mənim üzərimdə ən dəyərli olan ağlımdır. Anladıq. Digərləri hamısı eksesuar. Bunlar önəmsiz bir şeylərdir, onlara fikir verməyək. Hə, ola bilər. Nəysə, Sevinç xanım, sizin üzərinizdəki ən dəyərləşir. Üzərimdə dəyərli bir əşya heç nə yoxdur. Bizə görə giyinib gəlməmişsiniz. Zoldur fermalarınız, maşınlarınız. Yox, əstəğfurullah, onları şey eləmək, amma insanın əyninə ümumiyyətlə... İnsanlar deyirəm. Əyninə yaraşan. İnsanın əyninə yaraşan nə varsa, o ilə ondan qiymətlidir. Bir də insanın geyimi də gözəl ola bilər, insanın əynində brend də ola bilər, insanın mənəviyyatı təmiz olsun, əxlaqı təmiz olsun. Ondan sonra, nə bilim, qadınlığı, kişiliyi təmiz olsun. Sevim canım, bir sual verəcəm. Cavab verəcəksinizsə, tamam, verməsəniz bir cəza üzrü və sayın, cəza vermək məcburiyyətlə. Bir tək, heç geyiminizi bilmək istəmirəm falan. Bir də o üzüyün qiymətini bilmək istəyirəm. Qoy, üzüyün, valla, qoy deyim, neçə iləyə bir 17 il bundan əvvəl almışam, düzdür, təmiz qaşlardır. Məsələn, yağqut qaşdı, firuzə qaşdı. Bəli, firuzə qaşdı, bəli. Bundan əvvəl 150 manat almışam. 17 il bundan əvvəl, hə. Yağqut gümüşdür özdə. Hə, o gümüş, onda sırqa da gümüşdür. Sırqa da gümüşdür. Hədə, qızıl taxmayıb ki, qiymət deyməsin, hə? Mən qızıl ümumiyyətlə xoşam. Tamam, 150 manata. Bu sizin vitalarınız var, hə? Yox, hə. Yox, başqa şey deyirəm. Bu altı bazar, biz komanda ilə bərabər istəyirik gedək rayona. Vitanı iki günlük ver, biz gedək tərək. Qurbandı, gəlin görək. Görsən, vitası var da, onu demək istəyirdim. Yaxşı, sizin üzərinizə nə var qiymətli? Deyim də, mən deyirəm, mən də deyirəm. Elə də son sualı gözləyirdik. Gəl bura, bura ailəm dəyək bir-birinə, uşaqlar. Deyim sizə, biz ən xoşbəxt olduğumuz an bilirsiniz hansı andı. O andı ki, biz bilirib biləndə ki, siz bizi çox izləyirsiniz. Rəngarəng çox izlənilir. Biz onda çox xoşbəxt oluruq. İndi icazə verir, mən sual verim. Bu günləri xoşbəxtdir. Mənim bütün qeymim Bissedəndir. Bissəyə təşəkkürümü bildirəm. F1-də bizi daha yaraşıqlı edir. Təşəkkürlər Bissedəndən yoxdur. Başla dönüm. Qadı oyalım. İcazə verir, mən sual verim ona. İndi mən də gözəllər gözəli. Mənim üzərimdəki bu gözəl, zərif qeym Las Vegas mağazasındandır. Bütün xanımlar gedə bilərsiniz. Bir-birinə rəngli, gözəl, göz oxşayan qeymlər var. Düzün deyim, qiymətlə təhminə, Fidan, qiyməti nə qədər idi? Bunun qiymətinə baxmadım. Bir olar, bir 500 olar. Yox, 500 olmaz. Las Vegas büdcəyə uyğun qiymətlər 200-dür deyəsən. 200. 200 olmalı, təxmini. Mən gözümə bax, bu çapdı. Las Vegasda şişirdilmiş qiymət yoxdur. Bu hədiyədir, amma 10 manat olmalı idi. Baxalı bir şeydir. Biləsən də mənim günümüz. Bu təxminənindir, bu da ucuz bir şeydir, bilmirəm. Bu özümündür, bu da 15 manatdır. Ayaqqabım da 70 manatdır. Başqa nə qaldı? Kosmetikam bugün gülməli bəziyib bizim ATV-nin əməkdaşı. Odur ki,
Oo! Bir dakika, bir dakika. 30 saniye var. Bir dene bu cümleni bir deyişden necə 70 manat deyirdim ha? Ayakkabım 70 manat. Derim 70 deme. Denin 700 manat. Yani yalan desin. Gözü terezidir. Biz ne desek de onlar gerçeği bilirler. Dünya sende neler gördüm. Dünya sende neler gördüm. Ümman geldi, ümman getti. Min min derdim, min min gemim pünhan geldi, pünhan getti. Okudum çok nağılları, əzab çekib oğulları, çok başların ağılları saman geldi, saman getti. Ay azaplı, açma sırrı. Geden getdi, bakma geri. Yaranmışım minden biri. İnsan geldi, insan getdi. O gözlere giryan gözlerimin bebeğindesin.
gözümün içinde gözün axtar, sən sənə baxırsam, bəbəyim də sən. Yerin darız qalsa göz giləsində, razıyam mayıf et əz giləsində. Qarış göz yaşına üz giləsində, görüm ki üzürsən, bəbəyim də sən. Axıb gilələn və kipriklərimdə, otdub ələn və kipriklərimdə, qalxıb silələn və kipriklərimdə, yax məni, yaxırsan bəbəyim də sən. Həmzə yalan deyir, gözümün nuru, əlimin çırağı, üzümün nuru. Sən elə durursan, billurdan durur, çıx get, darıxırsan bəbəyim də sən. Çıx get, darıxırsan bəbəyim də sən. Sən sənin həsrətin ay itibarsın, dözmək istəyirəm, dözə bilmirəm. Geriye yollar bağlıdır, bir de bu ünvana gölməyin çatırdır. Heç kimi qınama, öz günahındır, sonu vüsal olur hər məhəbbət. Mənə dönmək üçün nə vaxtdan bəri dərələr keçirsən, dağlar aşırsan, əllərin əlimə dəymir, ah çəkib mənim xatirəmlə fıçıldaşırsan. Soyuq baxışınla nə vaxtdan bəri sən mənim duyğuma qan oddurmusan. Sənə unutmazdım, yox, unutmadım, sən özün özünə unutdun. Kədər dünya səndən incimişəm, ay çox çəkinəyəm, qüssə kədəyəyəm, dünya səndən incimişəm. Yaşamağım olub hədəyəm, dünya səndən incimişəm bana. Ay çörəyimi farə etdin bana, ürəyimi qara etdin, gündüzümü qara etdin, dünyaya səndən incimişəm, dünya səndən incimişəm bana.
üçün bülbül xan etmədi mi fəlay vay Elə mənim kimi xumardı, süstü Elə mənim kimi Elə mənim kimi sərxoşdu, süstü Elə mənim kimi xumardı dünya Bir gün başımıza dəyən qapazdı Bir gün saçımıza tumardı dünya Dinsə nələr deyər bu dağ, bu dərə Şükür səmadakı min min ülkərə Başının üstündə olsa bir kərə Fikir deryasına cumardı dünya Uyma şirin dilə Uyma oyuna Sən ağıllı qızsan qurban boyuna Yalandan allanıb girmə oyuna Aynur bilirsən ki qumardı dünya Aynur bilirsən ki qumardı dünya Yaman kəssin küləyimi Yıxdın arxa dilayimi Ay zayar vurdun yerə küləyimi Dünya səndən incimiş həyat Var bu alkışlar da İlay Ansambul üçündü. Teşekkürler. Buyurun eyleşin. Yaman oku. Buyurun eyleşin. Burada neler baş verdi? Belki elə biz bu anda sponsorlardan danışaq. Verilişimizin baş sponsoru Dünya və Avropa Çəp Gözlük Asosiasiyasının üzvü Gülşən Dikməndir. Onu söyleyeyim ki, Gülşən Dikmən badam klinikasında çalışır. Hal-hazırda işdədir. Zəng eləyin.
görürsüz nömrələri, yanına gedin. Ümumiyyətlə insanlar ən azından 6 aydan bir, ildə bir dəfə də olsa gözünü yoxlatdırmalıdır. Bu sizin sağlamlığınız üçündür. Eynəkdən azad olmaq istəyirsinizsə, qara su problemi varsa... Və o problemi tez erkən üstünə düşmək lazımdır. Bəli, ağıllı linzalar istəyirsinizsə, yalnız və yalnız Gülşən Dikmənə müraciət edin. Bəli, bizim qonaqlarımız dayanmasa da biz danışırıq. Ay, maşallah. Onlar dayanmaz ama. Elə bilirlər, səsləri düşmür. Nur Mobilya Mebri Fabriki Yasamalda və Neftçilərdə filialı var. Gedirsiniz buradan, indi alıb 2 ay sonra ödəyə bilərsiniz. 40%-dən 50%-ə qədər nəqd alışverişdə indirim var orada sizə və bir kart, tam kart, keçərlidir, ədəvi geri al kampaniyası var və 1990 manata cehiz kampaniyası var ki, yataq və qonaq otağı dəsti burada sizə hədiyə verilir, daha doğrusu təqdim. Olur. Çünki 1990 manata bir növdə hədiyə deyək. 1990 manata hədiyə deməkdir. Və onu söyləyim ki, bizim İdə Parfumdan istəyirəm danışaq. İdə Parfum möhtəşəm kampaniya davam edir. Bütün filiallarında, hətta onlayn şöbəsi daxil olmaqla istənilən parfumu 10, 20, 30, 40%-ə qədər endirimlə əldə edə bilərsiniz. Biz sizə unudulmazlıq vəd edirik. Bax, bu unudulmazlığı burada gətirmişik. Təşəkkürlük. Buyurun. Buyurun, bunda. Aynur xanım, qırmızı. Deyək ki, xəbərin varmı bizim bütün nəsil köç İdə parfumdan iyilənir, çünki... Deməli, Zülfiyyə xanıma soruşam ki, nə gözəl ətir qoxu gəlir. Dedi ki, İdə parfumdandır. Yəni, şansımıza bizə də varmış. İdə parfuma təşəkkür edirəm. İcazə versəniz, mənim büyünlərim, bizim əzizimiz, sevimlimiz. Mən neçə illərdir mənim ən yaxın rəfiqəm Elnurənin, həm də saç düzümün elə... Həmişə mənim gözəllimin qeydinə qalan Elnurənin qızı Banumuzun, çünki artıq onlarla bir evli kimiyəm. Oxuyanda həmişə oxuyuram, ay Banu, Banu, Banu. Və Banunun bizim doğum günüdür. Bugün Banunun doğum günü. Aysa, təbrik edirəm bizim Banumuzu. Özdə belə deyir, özdə rus dillidir, belə deyir, sevacam, mənim pozdravit eləyəsən oradan. Pozdravit elədir. Elədim Banu, səni təbrik edirəm. Tamila xalıya, ondan sonra Surxay əmiyə, gözə, biz də hamımız, bax, burada hamı təbriklərə qoşulur, səni təbrik edir. Özdə çox maraqlı, bir gün uşaqlardan veriliş edeyim, bax, onu gətirim o verilişə. Siz necə qızdı? Bir də sizin bir əməkdaş yaxınlaşdı, mənə dedi ki, İzraildən Sveta xanım zəng eləyib, bəs bizim efirə baxdığını söyləyir, Sveta xanımı buradan salamlayırıq. Salamlayırıq, bəli, Zülfiyyə xanım, elə mikrofonu niyə verdik sizə, sizə suallarımız var. Deməli, bizim Wikipedia rubrikamız var, biz bu rubrikadan bugün belə şifahi halda bu rubrikamızı həyata keçirəcəyik. Sualları biz səsləndirəcəyik, sizə cavab verəm. Birinci bunu bildirək ki... Sevinç xanım, bizim verilişimiz davam edir, xayiş edirəm. 26 noyabr. Sizin də səsiniz düşür. Birinci bu məlumat verəm. 1970-ci ildə Tovuz rayonunun Alakol kəndində anadan olmuşsunuz. 26 noyabrda. Nə bir görürsünüz? Bu ay yəni doğum günüdür. Bu ay doğum günüdür. Gəlin elə bugün danışaq. 26 noyabr hansı günə düşür? Baxaq tarixə də baxıyor. Nə vaxta düşürsən, mütləq. Deməli, biz suallar verəcək. Çünki baxdıq ki, sizin Wikipediyanızda yaman boşluq var. 26-sı bazar günü düşür. 27-si bizim verilişdə qonaqsınız. Və ad gününüzü eləyəcək. Bəli, tamam mı? Möhtəşəm bir ad günü eləyəcək Aşıq Zülfiyyə xanıma. Çünki ona layiqdir. Bəli. Deməli, Zülfiyyə xanım, Wikipediyanızda boşluqlar var. Onu tamamlamaq qərarına gəlmişik. Buyur, suallar səndən. Boyunuz. 1.65. 1.60, bunları bilmək mənim üçün çox vacibdir. Çəkiniz. 88. Məncə o biraz doğru olmadı. Vallahi elədir. Hə, 88-dir. Tamam. Yəni deyirsən, çox olar, hə? Az olar. Yox, vallahi axırıncı dəfə 88 gəlmiş. Axırıncı dəfə 88. Niyə yalandan deyim, vallahi? Tamam, ən yaxşı bildiyiniz iş ifaçılıqdan, sazdan başqa. Ən yaxşı bildiyim iş... Tesicabirin, tesicabirin. Nə bilim... Yemək pişirməyə bilmirsiniz. Bilirəm, bilirəm. Olsun yemək pişirməyə. Yemək, bəli. Ən çox yediyiniz yemək, sevdiyiniz? Mən sulu yeməkləri daha çox üstünlük verirəm, sevirəm. Bəli. Pişirdiyiniz ən yaxşı yemək. Ən yaxşı şorbaları. Ən yaxşı pişirdiyiniz yemək? Mən kotleti çox gözəl pişirirəm. Ooo. Siz də hər həftənin birinci günü pərizə başlayacağım olanlardansınız. Qətiyyən, nə pərizad eləmirəm, Allah nə ki icazə verirsə yiyəcəm. Siz də qardırobunuz dolu olsa da. İcazə verməyən də yiyəcəm. Keyməyə heç nəyə tapmırsınız, amma qardırob dolu olur. Valla, mən ən çox bilirsiniz ki... Sehirli xalatlar. Sehirli xalatlar giyinirəm.
Bax dediğim kimi abarabati abarabati çandırıka. Davam edin, davam edin. Cintamanı, cintamanı, cintamanı iş var. Deyirəm, istəyirəm gələcəyə gedirəm. Sus, sak, ben yanma. Buyur, bir dakika bir sual verin, bunu dediniz ya. Kaynağım, kudanız var hiç sizin. Bəli. Necə mehribansınız kudanız mı? Çok istəyirsiniz mi ona? Elbette. O da sizi mi? Çok istəyir. Belə, qohumdur. Neyinizdir ki? Dayım oğludur da. Ha, da çok istəməsinlər, qarş. Elə çok istəyirsiniz. Bəli, siz də bazar günü yuxudan tez oyanıb ev əhlinin yatmış olduğunu görəndə əsəbləşib səs-küy salırsınız ki, tez oyansınlar. Bizdə valla ev əhli deyəndə bir yoldaşımdır, bir mənəm. O da sakitdir. Babakir üzərində olur, sakit də ki, tezdəndən durur bazarlı qazada. İşləri onun çətindir. Siz Allah, evdə toyğun budunu kim yer kişi? Allah siz? Ki, bizdə heç ev yemək, indi başqa cürə şey olmasınlar, bizdə aşağı, yəni restoran. Restoran açılanda evdə heç pişirməyə gərək olmur. Yəni bunu başqa restoranınızın fəaliyyəti gedir, üç qaydasındadır. Bəs oğlunuz? Oğlum da hərdən deyirəm ki, düşün aşağı, oradan nə bilim, o hərdən düşür, hərdən hə, yaxşı. Evdə yemək istəyir. Yaxşı, bu restoranda rəfiqələriniz gəlir. Sizin ikində yox, başqa. Yox, öyle sizin restoranınızda olamaz. Orada hesab verirlər. Əlbəttə. Mən sizə bir söz deyim. Valla, mən getmişəm o restorana. Bir dəfə qonaq elədi. Mən də dedim, əla, bir dəfə də getdim. Gördüm, qonaq eləmədi. Hesab istədilər, mən də verdim. Əslində, verməli idim. Mən idim, mən idim orada, yoxsa mən idim. Yox, Sakit müəllim idi. Sakit müəllim pulu çox sevir, maşallah. Ay, Zahar müəllim. Ay, Zahar müəllim. Əslində, mən sizə bir söz deyim. Bu biznes, ümumiyyətlə də, elə bir şeydir ki. Mən sizə bir söz deyim. Orada, yəni, orada... Qonaq bir gün. Bir gün olar. Bircə dəfə. Bəli. Onda pavon işlədə bilməz. Zahar, zaten, mən sizə bir şey deyim. Ora gələnin 99% mənim dostum danışır. Arxaya nə qədər pul atmışsınız? Suallar qalır. Vallahi mən arxaya pul atmıram axı heç elə. Arxa, deyəm pis gün üçün nə qədər pul var kənarda? Nə bilim, olur da müəyyən bir məbləğ olur. Nə qədər, o məbləğ miqdarı nə qədər? Başına döndür, deyilən görək. Bir 30 min var, 50 min var, 100 min var. Bu mən söylədirəm. Yaxşı 10 min deyək. Nə qədər var? Vallahi onun... Saymırsınız, yəqin yığırsınız, üstə saymırsınız. Mənə denən, gizdim mənə denən. Nə deyirəm, bir sənə deyəm sənə bütün dünya bilsin. Bir ay ərzində baxıma nə qədər pul xərc edirsiniz, bir xanım kimi? Baxım üçün mən öz qardaşımın qızı gəlir, Ülviyəni öpürəm buradan. Onun vaxtı olarsa mən deyirəm ki, xahiş edirəm ki, sən canın gəl məni bəzə, imkanın varsa. Birdən gəlir imkanı, vaxtı olanda gəlir, özü çünki çox gözəl əl qabiliyyəti var. Anladım. Çalışır. Evdən çıxanda tez-tez geri qayıdıb qazı, ütünü, işığı söndürdüm deyə yoxlayanlardansınız? Mən bir dəfə nəzarət edib, baxıram. Belədir, bəli. Sevdiyiniz qonaq yoxsa sözbaz qonaq gələndə daha çox əldən əyaqdan gedirsiniz? Qonağın mənə üçün maraqlı deyil, sözbazdır ya nədir? Qonaq qonaqdırsa başımızda yeri var. İndi Zifiyyə xan, olur da, niyə ki? Sevgi xan, elə deyil, elə qonaq var ki, çox istəməkdən getmir. İnanın ki, inanın ki. Sevdiyimiz amma bilirik birə sözbazda. Olur da, mən sizə bir şey deyim, mən sizə bir şey deyim. Helə qonaqlar da olub, amma Allahımıza and olsun ki, mənim üçün seçim. Zifiyyə xan, Wikipediyası tamamlandı. Bir dəqiqə sual mənə əlavə edeyim, sən Allah, ev işlərini görürsən. Əlbəttə. Əlindən hiç olur paltar yiyorsan? Yox, indi kim yiyir ki, güya əlindən paltar. Yaxşı, bax, bizim sizin oğlunuz bilir ki, ailədir. Mənim də barmaqlar həssasdır deyim, mən də qabıqdan çıxır. Yox, bilirəm, bax, sən oğlunu evləndirdin. Olub mu ki, kiməsə elçi getmişsən, amma o qızı almamışsan və yaxud da verməyiblər, sonradan kesmişsən, qoğun qızı almışsan. Kimin qapısına getmişəmsə, hətta mənə xahiş eləyənlər də olub ki, o ailə bilirik, səni çox istəyir. Qızı verirlər. Bizə qızı vermirlər. Çünki mən də ailəni tanımadığım üçün tərəddüd eləyirəm ki, birdən gedərəm, ömür boyu qarğışçı olaram. Demək, bizim bir komandamız, əməkdaşımız var. Elçi gedib, qızı verməyiblər. Gedərsiniz. Bəlkə gedək o elçi eləyə. O ailə mənə çox istəyir mi görəsən? Çox istəyir. Çünki bir dəfə olmuşdu açığı, mənə apardılar o evə qonaq. Deyirdilər ki... Deyir qaynanan adı da Zülfiyədir özdə. Bir dənə verdilər. Onlar verdilər. Bir dəfə verdilər. Təsəvvür eləyin ki, dedilər ki, o qədər, o kişi dəlili eləyə qoyuluyub neçə dəfə. Ha, dedim, mən nə aparırsınız ora? Getdik bu çox can fəşanlıqla şey elədi. Qəbul elədi, hətta çay zadda verdilər bizə, yemək də verdilər, razılıq da verdilər, razılıq da verdilər. Biz gəldik də sevinirəm ki, nə yaxşı şey olur. Sonra soruşuram ki, nə oldu? Dedilər ki, xanıma görə utandıq, heç nə deyə bilmədik.
razılıq verdi, onlara qız verərik. Dərsənə bu prosto Sülfiyə xanımdan keçənməmişdi. Və yəni bu hallarda olub. Əziz tamaşaçılar, artıq verilişimizin sonuna çox az qalıb. Mən bəli, bəlkə bir dənə Zülfiyə xanım canlı biraz ifa eləyək. Hə, hamınız bir yerdə də olar. Olar, olar. Hə, Şəkil əhcəsi ilə, şeirlə başlayaq sonra amma. Hə, onda elə... Qoy Zülfiyə xanıma belə xitabən üzmü tutacam, amma obyeksiz tam. Yox, çox qısa amma. Onunla yox, o mikrofondan zəhmət olmasa. Qısa başlayaq. Bəli, Totugil yerindədimi? Bəli, canlı musiqi burada. Totu yox, Tofiq. Bəli. Misiyaca. İstəyirəm ilk baxışdan vurulum. Desinlər ki, bu qız dəli olubdu. Bu sevgiyə saat kimi qurulum, desinlər ki, bu qız dəli olubdu. Gönçü olum, budağından dərilim. Kaman olum, oxu üçün gəlirim. Axşam sabah yollarına sərilim, desinlər ki, bu qız dəli olubdu. Diyar-diyar dolaşmağa qalınca, bal tapmazlar şirinlikdə balımca. Lağa qoyub gülüşsünlər dalımca, desinlər ki, bu qız dəli olubdu. Məhəbbətdə çoxu zəlil olurdu. Dəliliyə sübut dəlil olurdu. Bundan qabaq, oğlan dəli olurdu, desinlər ki, bu qız dəli olubdu. Soruşmayın taleyimi, yaşımı. Atın mənim uzaqlara başımı, dəli kimi alın, gidin başımı, desinlər ki, bu qız dəli olubdu. Mən də deyim ki, mən Aynur Arşəkimizin şən qızı. Başdan başa geyinəcəm qırmızı, desinlər ki, bu qız dəli olubdu. Qoy desinlər, bu qız dəli olubdu. Ay binaların çadır, çadır, binaların çadır, çadır. Çox gəzmişəm özüm, dağlara balay özüm, dağlara balay özüm, dağlara balay özüm, İlhamımı senden alın, ilhamımı senden alın. Mənim sazım sözüm, dağlara bana sözüm, dağlara bana sözüm, dağlara bana sözüm. Artıq verilişimizin sonudur, sağollaşmaq vaxtıdır. Sabah eyni saatda, eyni məkanda görüşərik. Hələlik, bizdən gələn görsün.